Salam. Bugünkü müzakirəmizdə ilahiyyatçı psixoloq Fazil Əhmədli və gənc yazar, jurnalist, araşdırmacı Tariq Abdullayev iştirak edir. Bugünkü müzakirənin əsas predmeti nədən ibarətdir? Son zamanlar ümumiyyətlə sosial mediada olsun, istər televiziyada olsun, elm və dinin bir-biri ilə qarşılıqlı münasibəti tez-tez müzakirə olunur. Düzdür, televiziyada və yaxud da sosial mediada bunlar çox qısa bir şəkildə, belə deyək ki, epizodik bir şəkildə müzakirə olunur. Buna görə qərarı aldıq ki, bugün bir ətraflı şəkildə bunu biz müzakirə edək. Yəni ki, bu davamlı olacaq. Bugün Fazil bəy gəlib, çox sağ olun Fazil bəy, təşəkkür edirəm gəldiyinizə görə, dəvətimizi qəbul etdiniz. Tariq bəy, o cümlədən sizə də təşəkkür edirəm. Birinci sual standart olaraq hər iki belə deyək, mövzuya toxunan bir sualdır. Mən ilk öncə istəyirəm Tariq bəydən başlayaq, mən sizə sual vermək istəyirəm. Tariq bəy, nəyə görə dinin elmlə üst-üstə düşmədiyini, bir-birinin əksi olduğunu iddia edirsiniz? Eyni zamanda da həmin sualı mən Fazil bəyə verim ki, sizdən sonra yəqin ki, Fazil bəy eyni şeyi cavab verəcək. Və Fazil bəy, siz nəyə görə iddia edirsiniz ki, din və elm ayrılmazdır və bunlar bir-birini tamamlayır? Siz Tariq bəydən başlayaq, çox sağ olun. Tariq bəy, zəhmət olmasa, buyurun. Çox sağ olun. Mən ümumiyyətcə dinlə elmin, burada indi müzakirə eləyəcəyik, tək din elm deyir, fəlsəfəni də bura qatmalıyıq, çünki müzakirəmiz ora gələcəkdir. Din, elm və fəlsəfənin tamamilə bir-birindən fərqli olduğunu düşünürəm, yəni iddia eləyirəm daha doğrusu. Tək iddia deyil, həqiqətən də bu belədir. Ona görə ki, dinin deyək ki, iddia elədiyi bir hər hansısa bir görüşlər mütləq inama dayanır. Məsələn, siz hər hansı bir dində olan varlıq, tutaq ki, buddizmdə olsun, əgər onlar nirvanaya, öləndən sonra nirvanaya gedirlərsə, getməyi düşünürlərsə, bu inanclı təşkil edir, yəni bu inancdır. Bunun həqiqət olmasını biz heç bir zaman bilə bilmərik. Amma elində hər hansı bir inanc və ya da ki, dogmatizm yoxdur. Elm yalnızca, deyək ki, özünə aid bir sistemi var, həmən sistemlə işləyir və əldə elədiyim məlumatları məhz elə o öz üslubuyla, yəni özünə xas bir dili ilə bizə deyək ki, ortaya qoya bilir. Biz bu günləri istənilən bir şeyi, deyək ki, hər hansısa bir şey, deyək, kainatın genişlənməyi məsələ. Kainatın genişlənməyini biz bilirik bu günlə. Doppler təsiri və yaxud da ki, deyək ki, bu qalaktikaların bir-birindən uzaqlaşması. Elm bunu ortaya qoyur. Bunu biz sadə vətəndaş və yaxud da ki, mən özüm, heç elm adamı olmasam belə, əlinə götürüb müəyyən bir proseslər var ki, biz buna baxaraq, bunu özümüz ölçüb, deyək ki, varlığından əmin ola bilərik ki, kainat belə genişlik. Amma məsələn, dində belə bir şeylər yoxdur. Din mütləq surətdə inama əsaslanır. İnam olan bir şeylər isə elmlə uyğunluq təşkil edə bilməz. Ona görə də mən düşünürəm ki, dinlə elm arasında sürün qədər fərqdir. Yəni, mənim yanaşmam gələsinə. Yəni, bu qədər. Bəli, Fazil bəy, mən belə başa düşdüm ki, yəni ki, fizika ilə metafizikanın yəni bir fərqi kimi bir şeydir bu. Yəni, belə, əgər mən doğru deyirəmsə. Yəni, şübhəçi elmlə mütləq inancın arasındakı fərq heç vaxtı bir yerdə ola bilməz deyə bir tarih bəyin belə bir fikri var. Buyurun, bununla bağlı siz nə deyə bilərsiniz? Bismillahirrahmanirrahim. Deməli, Tariq bəy öz fikrini bildirdi. Ümumiyyətlə, din və elmin qarşı-qarşıya qoyulması bir taktikadır. Yəni, bunu bildirmək istəyirəm, tamaşaçılar da bunu bilsinlər. Xüsusən, dini mühitdə yaşayan, öz həyatını dini qaydalar üzərində quran insanlar bilsinlər ki, dini elmlə qarşı-qarşıya qoymağın özü ateizm nəzəriyyəsinin bir taktikasıdır. Yəni nə? Baxın, ümumi din məfhumunu, ümumi elm məfhumundan üzbüz qoymaqdan söhbət gedir. Din ibarətdir müxtəlif dinlərdən. Allahla İbrahim Peyğəmbərin güləş səhnəsini təsvir edən bir din mənim nəzərimdə din deyil. Odur ki, özüm də İslam dinini təmsil etdiyimə görə mən sualı bu cürə başa düşürəm. Elm və İslam arasında münasibət. Nəinki elm və din arasında münasibət. Elm və İslam arasında münasibət. Elm və din arasında münasibətdən danışsaq çox geniş danışmalıyıq və buna günlər sərf olunmalıdır. Mən biraz bunu kiçildirəm və deyirəm, elm və İslam arasında münasibət, ziddiyyət yox, münasibət.
Bəli, yəni ateist təfəkkürlü insanlar, belə deyək, təkamülçü nəzəriyyə sahibləri çox vaxt söz oyunundan istifadə edirlər. Yəni tamaşaçını müəyyən səmtə yönəltmək üçün söz oyunundan istifadə edirlər. Elm və din söhbətlərinin, mövzularının qarşı-qarşıya qoyulması da həmin söz oyunlarından biridir. Eyni deməli, yəni bu mövzuya aid mən birinci burdan başlamaq istəyirəm ki, bu qarşı-qarşıya qoyulan iki dənə məfhumun arxasında pərdə arxası məqamlar var. O pərdə arxası məqamları açmaq bir ilahiyyatçının borcudur. Baxın, hansı dinlə söhbət gedir? Birinci bundan başlayaq. Əgər biz deyirik, dinlə elm arasında bir belə deyək, bu iki söhbətimiz bundan bəhs eləyir. Hansı dinlə söhbət gedir? Bunu ayırdıq ki, İslam dinindən söhbət gedir. Yaxşı, İslam dini ilə elmi niyə üzbəüz qoyuruq? Bu ikinci bir söz oyunudur. İslam dini ilə elmi üzbəüz qoymaq. Necə ola bilər konstitusiya ilə elmi üzbəüz qoyulsun? Məsələn, tutalım ki, kimsə desə ki, kimya elmi konstitusiyadan üstündür. Bu, heç bir məntiqə sığmayan bir sözdür. Eləcə də fizika elmi İslamdan üstündür. Heç bir məntiqə sığmır. İslam bir geniş bir sistemdir. Onun bir hissəsini elm təşkil edir. İslamda insan hüquqları var. İslamda qadın kişi hüquqları var. İslamda elmə xüsusi ayrıca bir münasibət var. Tariyel bəy bildirdi ki, deməli, İslam inamdan ibarət olduğu üçün biz İslamı elm... Yox, ümumi dinlərdən. Yəni, ümumi dinlərdən. Yenə də biz İslamın üzərində cəmləşək. Yaxşı, söhbəti belə bu yönə aparaq. Baxın, İslam, biz deyirik, elmlə dindən söhbət edirik. Hansı dindən söhbət olmaq var da danışdım, İslam dinindən danışırıq. Yaxşı, hansı elmlə söhbət gedir? Bunun özü də bir taktikadır. Yəni, Tariyel bəy gəlir açılasın ki, əgər deyir ki, elmlə İslam bir-biri ilə düz gəlmir, hansı elmlə söhbət gedir? Fizikadan, kimyadan, biologiyadan, yoxsa hüquq, ədəbiyyat, tarix, humanitar, hansı elmlərdən söhbət gedir? İnşallah, yəni növbəti söhbətində mən ondan gözləyirəm ki, hansı elmlə söhbət gedir? Konkret bir elm adı çəksin. Əgər desə ki, ümumiyyətlə elm, deməli, İslamla üzbəüz durur, qarşı-qarşı durur və ziddiyyət təşkil edir, mən deyərdim ki, əgər ziddiyyət təşkil edirsə, İslamın içində olan elmlər hara getdi bəs? İslamın təhsilini alan bir çoxsaylı insanlar, çoxsaylı kəşflər ortaya qoymuşlar ki, atlarını bir çəkəcəm, bunlar hara getdi? Mən burada bir qısa məqama toxunmaq istəyirəm. Nəyə görə dinlə elm üzbəüz qoyulur? Baxın, bunu da bu nəyə görəsini də açıram. Nəyə görə həmişə dinlə elm üzbəüz qoyulur? Ona görə ki, deməli, bizim Peyğəmbərimizdən 40 il təxminən qabaq qərbdə, yəni belə deyək, Roma imperiyasında xristianlıq hakimiyyətə gəldi. Xristianlıq hakimiyyətə gələndən sonra fəlsəfə xristian dünyasının əlinə keçdi. Yəni, elmin bütün qapıları bağlandı, fəlsəfə xristianlaşdırıldı və xristianlıq deyiləndə və fəlsəfə deyiləndə sxolastik fəlsəfə ki, bilirsiniz, eşitmişsiniz, sxolastik fəlsəfə üstünlük təşkil elədi və sonda sxolastik fəlsəfə, deməli, belə deyək, ziyana uğrayandan sonra, yəni məhv olandan sonra artıq onun nəzəriyyələri ki, ortadan getdi. Artıq bütün insanlar, yəni Roma imperiyasından sonra, yəni ki, o intibah dövrü başladı, intibah dövrünün insanları dinə nifrət eləməyə başladılar. Və elm artıq, elm deyiləndə, fəlsəfə deyiləndə xristianlıq başa düşülürdüsə və ya xristianlıq deyiləndə fəlsəfə başa düşülürdüsə, bu fəlsəfə rədd olundu. Yəni, bunu ilə din rədd olundu əslində. Yəni, əslində xristianlar fəlsəfəni özlərinə aid eləməli deyildilər. Din ayrı bir şeydir, fəlsəfə ayrı bir şeydir. Mən bunu bildirirəm və tamaşaçılar da bunu bilsinlər. Din vəhyə dayanır. Yəni, vəhyin əlindədir. Allahın vəhyindən asılıdır. Amma fəlsəfə insan təfəkkürünün nəticəsidir. Dinin nəticəsi deyil. Odur ki, İslam elmi özəlləşdirmir. Demir ki, İslam elmləri özəldir. Xeyr, İslam ayrıca bir sistemdir. Onun bir hissəsini elm təşkil edir. Qısaca inam məsələsinə də toxunub. Baxın, mən həmişə mübahisə edən zaman müəyyən bir mövzuda qarşı tərəfdən istəyirəm soruşum ki, mübahisə elədiyiniz mövzunun həqiqətinə çatmısınızmı? Məsələn, deyir ki, din inama söykənir. İnama söykənir. Baxın, Quran-ı Kərimdə inam kəlməsi yoxdur. Quran-ı Kərimdə və hədislərdə Allaha, peyğəmbərə,
qiyamət günü olacağına inan kəlməsi yoxdur. İnan fars sözüdür, Azərbaycan sözünə bəzi mənbələr görə türk sözüdür, ərəb sözü deyil. Ərəbcə Allaha inanmaq, peyğəmbərə inanmaq, axirətə inanmaq iman sözü ilə əvəz olunub. Yəni Quran-ı Kərimdə inan sözünə rast gələ bilməzsiniz. İnan sözünün ərəbcədən tərcüməsi, ərəbcəyə tərcüməsi etiqaddır. Etiqad sözünün Azərbaycanca tərcüməsi inan deməkdir. Amma Quran-ı Kərimdə Allaha, qiyamət gününə, insanın sonradan diriləcəyinə, cəhənnəmə aid etiqad kəlməsi işlənməyib, iman kəlməsi işlənib. İman sözü ilə inan sözünün fərqi bundadır ki, iman kəlməsinin arxasında elmi dəlil dayanır. Bu bir. İkincisi, hörmətli oponentim deyir ki, biz nümunələr verəcəyik. Nümunələr verirəm. Bu dəqiqə nümunələr verirəm. İnama söykənir. Yaxşı, əgər İslamda Allaha inan, peyğəmbərə inan, qiyamət gününə inan kəlmələrin hələ bunun özünün deyilməsi belə səhvdir və bu söz inan, inanc və inanclı sözünün İslam barəsində deyilməsi əslində səhvdir. Buna heç dindarların çoxu əhəmiyyət vermirlər. Baxın, İslam ibarətdir İslamın məktəbləri və universitetlərindən. Heç bir universitetdə inam dərsləri yoxdur. Əgər Tariyel müəllim doğru deyirsə, universitetlərdə inam dərsləri olardı. Hansı bir İslam universitetində inam dərsləri keçirilir? Və ya hansısa bir İslami kitabda, belə deyək, İslam marifini təbliğ edən kitabda belə kəlmələr var ki, siz bir təhər özünüzü inandırmalısınız ki, Allah və qiyamət günü var. Belə bir şey yoxdur. Quran-ı Kərimdə Allaha, peyğəmbərə və qiyamət gününə iman işlənir və o imanın deməli sübutları var, elmi dəlilləri var ki, inşallah yeri gəldikcə mən həmin elmi dəlilləri ortaya qoyacağam. Tariq bəy, mən Fazil bəydən belə bir şey başa düşdüm ki, yəni Quranda ümumiyyətlə İslam dini biz artıq yəni ümmi dinlərdən danışırdıq, amma İslam dininə gəlib çıxası oldu. Hə. İslam dini yəqin ki bu etiraz eləməzsiniz, yəni bu mövzu üzərində gedək. Hə. Hər hansı bir dini yəni primer olaraq götürürük və ona doğru yol alaq. İslam dinində yəni elmə qarşı heç bir şey yoxdur. Yəni Quranda yazılan, yəni ki Qurandan elmi bir-birini təkzib edən bir şey yoxdur. Amma mənim üçün maraqlıdır. Siz bugün həqiqətən də məsəl üçün bir mən biləm siz araşdırmaçısınız. Yəni bunu artıq bir çox insan da sizi tanıyır. Sırf din üzərindən, yəni Quran üzərindən və İslam üzərindən bir məsələyə mən toxunmaq istəyirəm. Bayaq bunu qeyd elədim. Fazil bəy onu mən deyim, yeri gəlmişkən din alimləri deyə Fazil bəy bir şey işlədi. İslam coğrafiyasında böyümüş bir amma bir şeyi diqqətə çatdırmaq istəyirəm ki Fazil bəy həmin alimlərin özünün kəşfləri dinlə bağlı deyil. Yəni alimdir. Bəli. Yəni belə bu gün biz onu həmişə qarışdırırıq. Xristian alimi deyə heç bir yerdə söz yoxdur və ya da Yəhudi alimi deyə, Buddist alimi deyə bir söz yoxdur. Biz həmişə bunu nəsə mən belə sözlər eşitdim ki, İslam alimləri yəni bu hansı cəhətdən düz gəlir elmlə, yəni ki bir cərgə qoyanda. Hə. Tariq bəy, yəni sırf İslam üzərindən, din üzərindən kəşf olunan hər hansı bir, yəni sizin nəzərdə tutduğunuz elmi deyək ki, kəşfləri elə bir şeyin də qədər vaxtlaşmışsınızmı? Yəni bununla bağlı. Çox sağ olun. Birinci əvvəl o inam iman məsələsinə gəlmək. İman sözü əgər bir şəxs mən istəməzdim İslam üzərində olsun, ümumi dinlər adına və mövzunu madəm ki ora gətirdiniz, oradan başlayaq. İman sözü görünməyən, dəlil olmayan bir şeylərə iman eləmək deməkdir. Yəni siz burada mənə nə qədər də dəlil desəniz, siz cənnətin bir dənə dəlilini göstərə bilməzsiniz. Yəni də cəhənnəmin bir dənə dəlilini göstərə bilməzsiniz. İslam dinində imanın şərtləri var, elə deyilmi? Yəni ki, siz əgər bir müsəlman olursunuzsa, müəyyən bir şərtlər var ki, deyək ki, Peyğəmbərə iman eləmək, Qurana, ahirət həyatına, Allahın varlığına iman edirsən. İman dediyimiz bir şey dəlilə dayanmır. Görünməyən, varlığı o əlimizdə olmayan bir şeylərə iman edənlərdir. Yəni kimsə bu günləri biz dəlil dediyimiz zaman nəzərdə tutduğumuz dəlillər nədir? Elmi dəlillərdirmi, yoxsa subyektiv olaraq qəbullədiyimiz dəlillərdirmi? Məsələn, elmdə bilirsiniz ki, ən birinci şey, məsələn, ümumi fəlsəfədə. Mən nəyə görə fəlsəfəyə burada toxunmaq istəyirəm? Çünki fəlsəfə də heç dinlə uyğunluq təşkil edəmir. Ona görə ki, fəlsəfədə əsas struktur ondan ibarətdir ki, bir şey haqqında, məsələn, idioma varlıqlar haqqında, varlığa çatmaq üçün, varlıq var mı, yox mu deyə suallar eləyər və bunun özünə uyğun bir metodu var ona. Deyək ki, hərəkət edərək şübhətiliyə dayanır fəlsəfə. Mən razıyam sizinlə, fəlsəfə ilə din uyğun gəlmir. Mən hətta gələcəm ora Qazali məsələsi və ya hətta ki, sizin o ilədiyiniz elm adamları. Ehkamçı düşüncə, yəni mən Fazil müəllimi ehkamçı düşüncə kimi görürəm, ehkam adamı kimi görürəm. Ehkamçı düşüncə ilə elmi, fəlsəfi düşüncə uyğun gələ bilməz. Ehkamçı düşüncə mütləq olaraq bir şeylərin varlığına bunun sübutu olsun, olmasın, iman edirlər.
Mən imam deyəndə bu. İman sözü təkrar edirəm. Görünməyən, dəlili olmayan bir şeylərə inanmaq deməkdir. Peyğəmbər görünmür deyir. Üzr istəyirəm, siz məsəl üçün inandığınız varlıqlar var. Sadə sizdən sadə. Məsələn, Quran kəndi cinlərdən bəhsindən. Siz bir dənə cinlən, dəlilini, məsələn, burada göstərə bilərsiniz var. Göstərə bilərsiniz. Üzr istəyirəm. Və yaxud da bir nəfər başqa bir nəfər gəlsin, deyək ki, hər hansısa bir desin ki, Nirvana haqqında danışdı. Nirvananın dəlil, dəlil dediyimiz şey, əgər ki, elmi ekspertlər, elmi metoduna dayanmırsa, mən tamamilə bunu inkar edirəm. Yəni ki, qəbul edirəm. İnkar edirəm, qəbul edirəm. Nəyə görə? Çünki bu metafizik, deyək ki, iddiaların içinə girdiyimiz zaman, bu günləri mən burada oturub sizlə müzakirə edirəm və müzakirə zamanı sizə bütün gətirdiyim argumentlər və yaxud da ki, sizlə elədiyim debat zamanı, dediyim bütün sözləri mənə görünməz bir varlıq tərəfindən vəhv oldu və mən sizə deyirəm, dediyimi nəinki İslam dünyasında bütün inanclar ya mənim yalancı olduğumu sübut edə bilməz. Bu bir iddiadır. Musanın məsələn Tur dağında düzdür, danışdığına necə ki iman olunmuşdur, düz deyil. O da bir iddiadır. Siz onun varlığından heç vaxt əmin olmamışsınız. Sadəcə burada yazılıb və iman gəlmişsiniz. Ona görə də iman, iman sözü, inanla deyil, bilməklə qarşılaşdırılmamalıdır. Çünki biz bu günləri, məsəl üçün, elmin deyək ki, deyilədiyi varlıqlar, məsəl üçün, deyək ki, səma cisimlər haqqında, maddənin əsası, deyək ki, mənşəyi haqqında, bu günləri biz gedərik, məsəl üçün, insanın DNT-si götürərik, DNT-ni orada, laboratoriyada da bunu bilərik. Amma ki, dində hər hansısa bir iddia olan varlığı bilə bilməzsiniz, ona inana bilərsiniz. İkinci məsələ, müəllim deyir ki, dinlə elm niyə üzə qoyulmalı? Xeyr, dinlə elm üzə qoyulmur. Məsələ o deyil. İnsan, məsələn, inansız da ola bilər, inansız da ola bilər, o fərq eləmir. Məsələ burasındadır ki, mən məsəl üçün bir şəxs olaraq gəlirəm ki, iddia olunan bir şeylər var. Elmin iddia elədiyi bir fərqli bir şeylər var, dinin iddia elədiyi bir şey var. Mən bunun hansına inanmalıyam? Yəni, mən bilməliyəm ki, canlılar təkamül yolu ilə yaranmışdır, yoxsa elə ol dedi, oğlu şəkilində mi olmuşdur? Aydındır, bunun üçün araşdırmaq. Ona görə də biz elmə və dinin müqayisə edə bilərik, müzakirə obyektinə gətirə bilərik. Elm deyəndə nə başa düşürsünüz? Elm dediyimiz bu şey, elm ümumiyyətcə hər hansısa bir varlığı, deyək ki, varlıq məsələsi burada əsasdır. Məsələn, deyək ki, kimya, maddənin əsasını öyrənmək, mənşəyini öyrənmək üçün istifadə elədiyi bir metod var. Həmin metod dayanır təcrübə, test, müşahidə, hesablamalar və bu təkrarlanmalıdır. Yəni, bu günləri deyək ki, siz mən demin deyək ki, ya hər hansısa bir işlərmi, mən bu günləri deyək laboratoriyada mən də təkrar edə bilərəm. Siz də təkrar edə bilərsiniz. Bu məsələ burasıdır ki, elmin, məsələn, gəlin bunu mən bir şeydən deyim, ümumi fəlsəfəni, deyək ki, ayıran Bacon, bilirsiniz ki, elmi fəlsəfənin yaradısı kimi, Empirizm daha doğrusu, yaradısı kimi aldı. O deyir ki, əgər biz reallığı əldə eləmək istəyiriksə, məlumatımız, yəni ki, real məlumatla, bu mütləq şəkildə ekspertlərə də, eksperimentlərə dayanmalıdır, təcrübələrə dayanmalıdır. Təcrübəyə dayanmayan, bunun hər hansısa bir dəlili olmadığı zaman iddia olunan hər bir şey subyektivdir. Məsələn, deyək ki, burada bir buddist otursaydı, Fazil müəllim, məsəl üçün, ahirət həyatı ölməndən sonra uzun yaşasını istəyərəm, onda cənnət və yaxud da cəhənnəmə gedəcəyini düşünəndir. Düşünəndir, yəni buna sizin ağzınız. Bir buddistin, məsəl üçün, Nirvana'ya gedəcəyini düşünəcəkdir. Sizin hansınız doğru ola bilərsiniz? Yəni, hansınız göstərə bilərsiniz ki, məsələn, deyək ki, doğrudan da mən, məsələn, götürək göytürk inancında, bu tengilçi türklərində, yəni onlar iddia edirlər ki, insanlar həyat ağacından gəlibdir. Amma məsələn, səmavi dinlərdə göstərir ki, torpaqdan gəlibdir. Siz bu günlərim heç sadə bir şeydir. Sadə bir şey olur. Doğrudan da dəlilləri qoyun ki, torpaqdan yaranıldığınızı demirəm. Sadəcə olaraq, göytürk inancında olan insanların o ağacdan gəlməsini, burada yanlış deyin və sübut edin ki, dəlillərimə ki, doğrudan bir torpaqdan gəlmişik. Mən məsələ burasındadır. O zaman artıq elmlə, deyək ki, dinin nə qədər fərqli olduğunu görə bilərik. Qaldı ki, təkamül məsələsi. Bura işini istəyirəm, biz bir müddətdən sonra təkamül məsələsinə girək. Çünki suallara cavab verim. O suallar, yəni, əsas... Çünki təkamül məsələsinin artıq geniş bir mövzu olduğuna görə verilmişin ikinci hissəsində ona daha dərin bir giriş eləyərik. Fazil mənim suallar yönəldim. Ən birinci istədiyim şeylədir. Varlıq nədir? Varlıq məsəl üçün dinə görə necə təyin olunur? Varlığın əsası nədir? Üstəgə, bu varlığa çatırsınızsa, hansı metodla çatırsınız bu varlığa? Yəni ki, o dəlil məsələsinin bir məsələdir. İkinci, təkamül nəzəriyyəsini, məsələn, siz inkar edirsinizmi? Yəni ki, bunu qəbul edəmirsinizsə, bilək, yoxsa qəbul edirsinizsə, bilək. Bu mövzuya gələcək, Fazil bəy. İstəyirdim, Karel bəyin dediyindən bir sualları daha doğrusu filtrdən keçirdim, verim.
Bu gün dediyi kimi müsəlman aləminin, İslam dininə inananların götürək ki, say olaraq 2 milyarda yaxınlaşmaqdadır artıq. Düzdür, bu 2 milyardın hər birinə, yəni tam inancılı, yəni müsəlman demək məncə olmaz. Çünki açığın deyim, mən özüm praktikamdan deyim, mən hansı ölkədə, hansı videoları, hansı çəkilişləri və yaxud özüm olmuşam dəfələr, yəni mən Hindistanda da müsəlmanların arasında olmuşam, İranda da olmuşam, Rusiya, Özbəkistan, bir çox ölkələri gəzmişəm. Deyirsiniz, hər tərəfdə çox fərqli müsəlmançılıq görürəm, yəni fərqli İslam görürəm. Mən məsəl üçün, amma Hindistana gedəndə, mən Çinə gedəndə, mən orada fərqli budizm görmədim. Və yaxud da ki, fərqli öz dinlərində çox fərqlilik görmürəm. Bir-birindən çox fərqlən 1-2 milyard insan təsəvvür edin ki, bir ərazidə həmin dinə inanırlar. Və bugün onların yalan olduğunu Tahir bəy demişkən, necə biz iddia edə bilərik? Bizim kitabımız düz deyir deyə bu doğru deyil. Yəni bunu artıq məsələn bir şey öz-özünü ispatlaya bilməyəcəyi üçün biz bunu doğru deyirik, deməli bu doğrudur deyil. Bu da mümkün deyil. Yəni bu qeyri mümkündür. Çünki budizm daha qədimdir. Ondan getdi şamanizm daha qədimdir. Xristianlıq, Tövrat, Şumerlərə gedib çıxsaq, biz onda Şumerləri daha doğru qəbul etməliyik. Bunun yəni nə cür fərqləndirə bilərik bütün bunları? Biz hal-hazırda danışırıq elmlə din münasibətlərindən və sizlər də heç də nə induizmi, nə buddizmi təmsil eləmirsiniz. Yox, aydın məsələdir. Ayrı mövzudur və bunun barədə bizim xüsusi məntiqi dəlillərimiz var, amma verilən suallara mən cavab vermək istəyirəm. Birinci, bunu bilək ki, bu dünyəvi elm ki, yəni intibah dövründən sonra inkişaf elədi. Dünyəvi elmin belə deyək o tərəfdarlarının ortaya qoyduğu elmi məsələlərin 99%-ni İslam inkar eləməyib. Aponentin bayaq vurdu ki, siz İslam fəlsəfəni inkar edir. Xeyr, elə bir şey yoxdur İslamda. İslam fəlsəfəni təsdiq eləyir. Yəni, biraz öncə siz dediniz, o təsdiqlərdir sadəcə olaraq. Kim? Üzürsən, fəlsəfə şübhəçiliyə dayanırsa. Xeyr, fəlsəfə şübhəçiliyə dayanmır. Kim deyir fəlsəfə? Mütləqliyə dayanır. Fəlsəfə ümumi demək olmaz ki, fəlsəfə mütləqliyə dayanır və ümumi demək olmaz ki, fəlsəfə şübhəçiliyə dayanır. Fəlsəfə elmi ki, İslamdan qabaqda mövcud olub, Aristotel fəlsəfəsi, ondan sonra deməli Sokrat fəlsəfəsi və ondan sonrakı fəlsəfə, yəni fəlsəfə alimlərinin iddiaları, bunlar vəhi deyil. Biz deyirik ki, bunlar vəhi deyil. İslam alimləri buyurlar, bunlar vəhi deyil. İnsan belə deyək, beyninin təfəkkürüdür. İnsan təfəkkürünün məhsuludur. Lakin bunları biz inkar da eləmirik. Hamılıqla inkar eləmirik. İslam deməli, elmlərində fəlsəfənin inkarı yoxdur. İslam elmlərini mənə izah edeyim. Mən izah edəcəm. Xaricdəm, suallara cavab verim. İslam özündən qabaqcı fəlsəfələrə toxundu və İslama zidd olan fəlsəfi fikirləri kənara atdı, lakin onları oxumağı inkar eləmədi, yəni onları oxumağı qadağan eləmədi. İslamın deməli, o əsas prinsiplərinə zidd olan fəlsəfi məktəblərin fikirlərini inkar elədi, lakin onları oxumağı təşviq edir ki, onlardan biz tanış olmalıyıq. Amma onlar ki, doğrudan da belə deyək, İlahi elmə dayanır. Həmin fəlsəfələri təsdiq elədi. İslam ölməkdə olan fəlsəfəyə can verdi. İlahi üzücüsünə, üzücü kəsən başlayın. Yəni, nəyə görə deyirəm? Mən nümunə vermək istəyirəm. İlahi elmlər nədir? Yəni, deyəcəm, xaşırım, mən tam izah edəm. Siz çünki fəlsəfəni atdınız ortaya ki, fəlsəfəni İslam inkar edir, qətiyyən inkar eləmir. Deməli, İslama qədər, yəni Peyğəmbərə qədər olan Sokrat fəlsəfəsi, Aristotel fəlsəfəsi, yəni, məsələn, birini deyək, deməli, Əli İbn Sina. İbn Sina Aristotel fəlsəfəsinin davamçısıdır. Əgər İslam doğrudan da fəlsəfəni inkar edirsə, İslamın nümayəndəsi olan, İslamın universitetindən dərs alan Əli İbn Sina Aristotel fəlsəfəsinin deməli tərəfdarı olub və ona da özünün, yəni öz bildiyi deməli nəzəriyyələri artırdı. Demək istəyirəm, Xristianlıq artıq Xristianlıq hakimiyyətə gələndən sonra Romada fəlsəfə sxolastikaya getdi, fəlsəfə belə deyək məhv oldu və həmin fəlsəfəni İslam gətirdi, intibah dövrünə çatdırdı. Nəyin vasitəsi ilə? Xaç yürüşləri vasitəsi ilə. Bu sualın birinci hissəsi. İkinci sual verdiniz ki, deməli siz deyirsiniz ki, müsəlman alimləri var, bunlar alimdirlər, bunlar İslamın nümayəndələri. Xeyr. Burada əyləşənlərin bəlkə çoxu bilmir ki, Nəcəf də Nəcəf elmiyyə hövzəsi olub, yəni sonradan. Nəcəf ki, məsələn, elmiyyə hövzəsidir, İslam elmləri oradan deməli, ən çox inkişaf edib son dövrlərdə, Nəcəfdə və ondan qabaqçı elmiyyə hövzələrində ki, İmam Sadiq əleyhissalam dövründə olub. Burada dini elmlərlə bərabər, yəni təfsir elmi, ilahiyyat elmləri, məsələn, götürək fiqh elmi, nücum elmi,
hədis elmi bunlarla bərabər riyaziyyat, cəbr, həndəsə, nücum, bunlar ki, nücum yəni ulduz elmidir. Bunlar keçilibdir. Yəni təsəvvür edin, Nəcəf elmiyə hovzasını bitirən insanlar riyaziyyat barədə ali alimlər olurlar, böyük alimlər olurlar. Odur ki, biz əgər deyirik ki, saatı ilk dəfə filan müsəlman alimi ixtira elədi, biz siz məsəl üçün görürsünüz ki, alimi deyəndə yəni, İslamın məktəbindən olsun da fərqi nədir? Məktəbini təhsil alan bir alim, İslamın əsaslarını demək öyrənmiş bir alim saatı istehsal elədi. Da, bunu deməkdir. İslama görə onu kəşf eləməmişdir. İndi İslam məsəl üçün, olmasaydı, Newton, məsəl üçün öz fizikasını İncildən mi görmüşdür? Kim? Newton. Newton? Xeyr. Məsələ orasında, bax, biz bir şeyə qarışırıq, üzrsəm, yəni qarışırıq, yəni siz bir dəqiqə edin. Elm adamı olmaq üçün inanclı və inansız olmağımız kriteriya sayılmış. Məsəl üçün, mən bu günlərim xristiyan, müsəlman, budist elm adamları tanıyıram. Elmin strukturu başqadır. Məsəl üçün, siz laboratoriyaya girib, DNT haqqında analizlər aparıb, deyək ki, hər hansı bir məlumatlar əldə eləmək istəyirsə, bu zaman siz yanınızda Quran kərib, İncil və Tövrat götürmək etdəcəksiniz, çünki onlarda o şeylər yoxdur. Bunun bir üsulu var da, metodu, düzdür. Başlayacaqsınız da, təcrübələrinizi, testlərinizi aparacaqsınız. Sonradan gəldiyiniz nəticələr, siz ki, Nobel mükafat alacaqsınızsa, mən buddist aliməm, buddist alim deyiləm, bu şey yoxdur, mənim. Buddist alim deyil, elmin özü. Çünki onların məktəblərində riyaziyyat, kimya, fizika keçilmir. Amma bizimkində keçilmir. Bəli, yox, onu mən deməyəm, tarixində keçilməyib. Məsəl üçün, Çini götürsək, biz Çinin yəni, ən adi, ən qədim dinlərdən biri belə deyil. Yəni, buddizmin ən dərin, yəni istər elmi cəhətdən olsun, istər fəlsəfi cəhətdən olsun və yaxud da Çində ümumiyyətlə belə götürək ki, buddizmin ən qaynayan vaxtında, intibah dövründə beləsində Çində olan elm, yəni Çində olan texniki elmlər İslam dünyasında yəni hələ gəlib çatmamışdır. İslam adında ümumiyyətlə bir din hələ ortaya çıxmamışdır. O cümlədən yaxşı, əgər deyirsinizsə ki, onlar İslamdan ayrı sayılır. Məsələ İslam deyil. İslam olmasaydı, o alimlər meydana gələ biləcəkdi. Məsələ bundadır. Yox, yox. Çünki Aristotel ortaya çıxmasın İslam mı lazımdır? Aristotel İslamdan qabaq idi. Bəli, mən də onu deyirəm də. Məsələ orası, baxın, məsələ burasındadır. Bütün o dediyiniz alimlər, İbn Sina olsun, Farabi olsun, İbn Heysəm olsun, bunlar hamısı Yunan filosoflarından götürüb oxumuşlar. Məsələn, Aristotelin fəlsəfəsi var. Biz atomcu filosoflar, Yunan məktəbindən o qədər filosoflar vardır. Eradan əvvəl maddələrin atomlardan ibarət olduğunu deyən Demokrit kimi bir insan olmuşdu yəni. Bu yeni bir şeylər deyildi ki, bunlar götürdülər, bunları oxudular. Birisi nətərdir, elm və ya da ki, dünyavi görüşlərin hər hansısa bir məkanı yoxdur. Bu İslam'a aiddir, bu Xristiyan aiddir deyə belə bir şeylər yoxdur. Siz məsəl üçün Albert Einstein'in nisbili nəzəriyyəsini götürüb, bu Almaniya və ya da Yahudilərə aiddir deyə bilməsin. Bu dünyanın hər yerində istifadə olunur. Aristotelin fizika, Yunan filosofları götürdülər oxudular və özləri bir şeylər inkişaf elətdirməyə başladılar. Və mən razıyam sizə, İbn Sina çıxdı ortaya, Heysəm çıxdı, Farabi oldu. Amma gəlin nə vaxta qədər? Ehkamçı düşüncə hakim olana qədər. İmam Qazali, yəqin ki, tanıyırsınız imamı. İmam Qazali fəlsəfə filosofların tutarsızlığı kitabında göstərir ki, riyaziyyat şeytan əməlidir. Filosoflara İbn Sinanı təkvir edir. Aristotelin, bilirsiniz ki, Aristotel materialist idi, həmən Aristotelin dünya görüşünə davam elətdirdiyinə görə onu belə deyək də, o müşrik mi deyim, yoxsa nə bilim dindən çıxma mı deyim, belə bir şeylə təkbir edir. Fərdi bir rəydir. Yəni insanın fərdi bir rəydir, İslamın rəydir. Artıq bu kütləvliyi aldı, bu gün kütləvliyi. Bu günkü, məsələn, İslamın torpaqlara baxıram, mühafizəkarlıq var, yeniliklisi deyil ki, bəlkə. Mühafizəkarlıqdır. Həmin bax bununla da İslamda mən razıyam sizinlə. O filosof siz məsəl üçün deyəcəksiniz ki, riyaziyyat Ömər Xəyyam siz müsəlman kimi qəbul edirsiniz. Ömər Xəyyam. Bəli, rubailəri oxumusunuz. Siz mən sizə açım oxuyum burada. Yox, bax, rubailərində var. Məsələ mənim burada müsəlman torpaqlarında yaşayıram. Sabahları bir dənə Nobel mükafatçı olanda bu mənim müsəlman eləmir. Və ya da xristiyan deyirəm, mən xristiyan. Məsələ orasındadır ki, onların şəxsi görüşləri ola bilər, inanclı ola bilər. Amma onların məsəl üçün tamamilə fərqlidir. Məsələn, sufi bir çoxu, məsələn, təasub fəlsəfəsinə inanırdılar, düzdür. Bu günlər mən inanan ki, o sizə də bəlkə də uyğun gəlməyəcək, hətta onları bəzi şeyləri inkar edəcəksiniz. Məsələ arasındadır ki, elm adamı olmaq üçün və ya da elmi bir fəaliyyət göstərmək üçün inanclı və ya da inancsız olmanız kriteriya sayılır. Söhbət şəraitdən gedir. Şəraiti kim vurub? Yəni İslam elmi o zaman İbn Heysəmin məsələsi. Yəni İslam əgər yox, mən sizinlə o vaxt razı olardım ki, İslam gələrdi ortaya, deyərdi ki, mən elmin belə deyək, təkamül tapmasının qarşısını alacağam. Mən elmə icazə vermirəm. Mən icazə vermirəm fəlsəfə elmi keçilsin. Mən icazə vermirəm biologiya elmi keçilsin, ya riyaziyyat keçilsin. Əksinə İslam öz məktəblərində,
universitetlərində belə deyək, dünyəvi elmə qucaq açdı və bütün dünyəvi elmlər ki, sonradan gəldi Avropaya çıxdı, əksəriyyəti İslamın belə deyəsinə keçdi. Bəli, belədir. İslamla deyil, bir məsələ var. İslamla deyil. Mən bayaqçı torpaqlardan ortaya çıxan bayaqçı yarımçıq qaldı. Siz verdiyiniz sualı deyirəm. İnanla bağlı. Siz deyirsiniz ki, Allahın varlığını, qiyamət günü, cənnətin olmağını təcrübədə göstərin. Deməli, siz elm deyəndə yalnız təcrübə elmini başa düşürsünüz. Yaxşı, mən sizə sual verirəm. Bir cani bir cinayət işlədir. Onun o cinayəti ilə bağlı heç bir əlizi, heç bir belə deyək, maddi bir göstərici yoxdur. Lakin o cinayətkar dünyəvi, hələ bizim deyək, Azərbaycan deyək, dünyəvi prokurorluq tərəfindən tutulur və dəlil olmadı. Yox, dəlil, məntiqi dəlil olan. Deməli siz məntiqi dəlil qəbul edə bilməzsiniz. Həbs edə bilərlər başqasını. Aha, məsələn 4 dənə şahid çıxa bilər ortaya. Deyə bilər ki, mən görmüşəm bu adamı öldürəndə. Xeyr, məntiqi dəlil üzərindən belə bir şeydir. Deməli əgər siz elm deyəndə təkcə təcrübəni nəzərə tutursunuz, laboratoriyadan keçməlidir. Onda dünyəvi hakimiyyətlərdə, dünyəvi hökumətlərdə nəyin əsasında prokuror heç bir maddi dəlili olmayan bir kəsi məsəl üçün tutur və siz deyim, ümumiyyətlə istər Azərbaycanın cinayət məcəlləsində olsun, istər dünya dövlətlərinin siz hüquq siz hüquqşünasınız, mən sizə deyim, prokuror hər hansı bir sanksiyanı verəndə sadəcə qısa müddətli və bir şeyi aydınlatmaq üçün qısa müddətli sanksiya verə bilir. Heç bir yəni dövlətdə, hətta mən ən mühafizəkar dövlətdə belə inanıram ki, belə bir şey yoxdur ki, məntiqi dəlil olaraq həbs atsınlar heç kim. Belə bir şey ümumiyyətlə yoxdur. Heç bir praktikada bu günə qədər elə bir yer yoxdur ki, məntiqi dəlillə, yəni məntiqi dəlillə həbs atdılar. Yəni kimisə ki, bu adam 4 nəfər üzünə dura şahid kimi sən bu cinayəti törətmisən və bunu atalar həbsə. Yox, bu dünyanın heç bir yeri yoxdur. Mən bir şey deyimsə, ola bilər. Ola bilər. Amma ki, bax, mən məsələni nəyə deyirəm? Siz o ki, arqument kimi göstərirsiniz ki, əgər bir şəxs birini öldürürsə, hər hansı bir əl izləri, müəyyən deyək ki, istintaq materialları olmadan kimsə həbs edilir. 4 nəfər, 5 nəfər durur ki, biz gördük, bəli, bu öldürdü. Bəli, amma o bəli, bu səhvlik ola bilər. Amma ki, bu da ki, onun doğrudan öldürüb öldürmədiyinə sübut deyil. Sübut o zaman olur ki, bəli, mən razıyam, doktor. Bu şeyləri biz məişət həyatına qarışdırmamalıyıq. Elmin dəlilləri, elmin dəlilləri. Yenə təkrar edəm, dəfələrlə təkrar edəm. Tamamilə təcrübəyə dayanır. Yəni, elmdə mən sizə biraz əvvəl soruşdum ki, sizdə varlıq məsələsi var ki, məsələn, əgər, çünki indiyə olan varlıqlar var, o qədər varlıqlar var, cinlər, hurilər, mələklər inansız, şeytan inansız, yəni varlığına inansız. Allah və yaxud da ki, ahirət həyatı. Bu varlıq məsələsini siz nəyə əsasən, məsəl üçün, bunun dəlili var deyirsiniz. Baxın, Hitlerin Sovet İttifaqını işğal eləməsini siz təcrübə ilə verəmsiniz, yoxsa nə ilə? Hansı faktdan? Tarixi faktlar. Aha, tarix, deməli, humanitar elmlər də elm adlanır. Yəni, yox, təhkə... elm deyil axı o. Niyə elm deyil? Siz tarix elmini elm qəbul eləmirsiniz. Yox, elm deyil. Aha. Təbiət elmi deyil. Yox, elmə bir dənə tərif verin. Elmi tərif sadədir. Biz... Əgər varlıq, mən sadəcə olaraq şablon kimi istifadə eləmək istəyirəm, sadə bilmək zəqdir. Biz gördüyümüz bu kainat haqqında, əgər ki, bir məlumatlar əldə eləmək istəyirsə, bunun mənşəyi haqqında bilmək istəyirsə, istər səma cisimləri olsun, istər deyək ki, fundamental fizika qanunları olsun, istər kimyavi maddələrin əsasını bilmək istəyirsə, bunun üçün özümüzə xas bir dənə üsulumuz var. Bu da ancaq metodu budur ki, təcrübə, test edib, nəticələri, obyektiv... Məntiq elmi var. Məntiq elmi, bir şey deyim, məntiq elmi də onsuz da bunun içərisində var. Necə var? Yəni bu təcrübə olmayan bir şeydir. Məntiqin çəkisi olmur. Məntiqin ölçüsü olmur. Bəli. Məntiqin həcmi olmur. Məntiq. Bugün Karel bəy, bir də siz inamı, yəni yox, bu sonsuzluğa doğru gedəcək. Niyə görə? Əgər açığın deyim, yəni inamın, yəni siz istəsəydiniz tərifini bunu başa düşürük. Söhbət sırf varlıqdan gedir. Yəni cin, huri, cənnət, məkan olaraq. Yox, mən bunlar söhbəti varlıqdan gedir. Yəni maddiyyat kimi göstərilən varlıqdan gedir. Elm mütləq təcrübə. Ona görə mən elmi sual verdim. Elmə tərif verilib. Məsələn, İslamda elmə tərif verilib. Varlıq haqqında həqiqi bilik elm adlanır. Bəli, hansı varlıq haqqında həqiqi bilik elm adlanır. Bu məsələn subtulkasıdır. Buna başqa bir şey deyirik. Hə? Nəyə təyin edirik varlığı? Varlıq haqqında. Həqiqi bəli, həqiqi. Biz deyirik, həqiqi elm dediyimiz nəyə? Həqiqi bilik. Həqiqi bilik. Metodu nədir onun? Necə metodu? Hər hansı o metod olursa olsun İslam bunu qəbul edir. Əgər desəsiz ki, bu təsir. Qəbul edir, bax mən indi biraz əvvəl sizə deyirəm, mən elə düşünürəm ki, mən bu hal-hazırda rəy yolu məsələn danışıram.
Qoxusunu qəbul edir. Sizə rəy yolundur? Hə, məsələn deyir ki, yox, yəni İslam terminlərində, İslam nəzəriyyəsinə görə qəbul edə bilmərəm ki, sizə rəy yolundur. Məsələn, məsələn Musanın Turdağında danışdığını necə qəbul edirsiniz? Onlar ayrı məntiqə deməli söykənir. Siz niyə görə? Həmin məntiqi tətbiq edib mənim üzərində yanlış deyirlər. Yox, imanınız olmayan şeydə niyə sual verirsiniz? Yox, məsələ ora. Yəni kökdən sual verir. İman məsələsi deyil. Budaqdan sual. İddia məsələsidir. İddia. Məsələn, siz Musanın Turdağında danış Tanrı ilə də, yəni Tanrı və Allahla danışdığını inanırsınız. İman edirsiniz. Düzdür? Mən də deyirəm ki, hal-hazırda mənə də bəy yoxdur. Mən də deyirəm, siz necə ki o məntiqi dəlilə çatmışsınız, deyirsiniz ki, bəs bəli Musanın Turdağında danışacağına inanıram. Mən deyirəm ki, onu mənim üzərimdə tətbiq edin. Yanlış deyim, ya da doğru olduğunu sübut edin. Siz baxın, inkar elədiyiniz şeydə misal çəkirsiniz. Yaxşı, hələ inkar edən gec. Yaxşı, olsun. İddiadan olsun. Bunun hamısı, mən çıxıram elə. Deməli, bunun hamısı dirənir buna ki Allahın varlığı. Allahın varlığına elmi dəlillər ortaya qoyulandan sonra artıq Allahın buyurduğu qalan şeylərə iman ortaya çıxır. Yəni İslam, məsələn bir İslam universitetinə daxil olan biri dərhal onun qarşısına Musa ilə Salamın dediyi hadisəsi qoyulmur buna sən inanmalısan. Və dediyim kimi İslam universitetlərində inam dərsləri yoxdur. Bu özü böyük dəlildir. İslam universitetlərində Allahın varlığına aid 70 dənə ilkin dərs keçirilir. 70 dənə elmi dəlillər. Bu elmi dəlilləri mən inşallah qoyacağam ortaya hansı elmi dəlillərdir, məntiqi elmi dəlillər. Mənim sözüm bundadır ki, əgər biz elmdən danışırıqsa, ümumi elmdən danışırıqsa, bu elm təkcə təcrübədə görülən elm ola bilməz, ədəbiyyat elmi var. Biz deyək ki, mən nəyə əsasən inanım ki, məsəl üçün Səməd Vurğun filan əsəri yazıb. Nəyə əsasən? Riyaziyyatda əsasən mən inanmalıyam. Kimya tarix var da, tarix var. Aysa deməli məntiq var da. Bir şey var ki, Səməd Vurğun məsəl üçün öz kitabında qeyri-adi bir varlığın mütləq olmasından iddia etmir. Bir cümlə ilə deyirəm fikrimi. Bir cümlə ilə deyirəm fikrimi ki, namaz vaxtıdır. Bir cümlə ilə deyirəm fikrimi, davam edəcək inşallah. Cümlə bundan ibarətdir ki, İslamın ortaya qoyduğu müddəalar heç də hamısı təcrübə ilə təsdiq oluna bilməz. Bəli. Aydın məsələ, metafizik varlıqlar, siz deyirsiniz, heç biri onda geri cinayət axtarış idarəsi işləməz. Yox, üzr istəyirəm, mən məsələ orasında dinlərdən danışırıq da biz. Deyirəm ki, məsələn, məsələ təkcə İslam deyil, başqa bir dinlər, inanclar olsun. Məsələn, deyək ki, bu şimal tərəfdə yaşayan Skandinav ölkələrində kainatı Thor adında bir deyək ki, varlıq tərəfindən yaradıldığını inanır. Və yaxud da ki, Taoizm deyir ki, başlanmışda bir dənə Tao vardı, ondan bir yin-yang çıxdı, düzdür, kainatı bunun. Bu şeyə inanan insanlar var, iman edən daha doğrusu. İndi siz imamı qəbulləmişsiniz, iman edin, mən də iman deyirəm. Bunun doğruluq payını heç kəs sübut eləyə bilməz. Siz burada saatlarla da danışsanız ki, Allahın dəlilləri bunlar tamamilə subyektivdir. Hələ mən keçməmişəm Allahın dəlillərini. Yox, yox, yəni keçərsiz müzakirə edərik. Məsələ orasındadır ki, mən deyirəm ki, naturalist fəlsəfə belədir ki, əgər sən istənilən halda bir şeyi elmin metoduna dayanmadan iddia edirsənsə bu subyektivdir. Siz metoddan gedirsiz söhbət. Mən də eyni sualı sizə verirəm ki, məntiqi dəlillər hansı məntiqdir? Məntiq deyə bunun içərisindədir. Biz gəldiyimiz nəticə bax deyirik ki, tutalım ki, 2 vur 2 bərabərdir 4. Bəli. Hə bu riyazi dəlildir. Bu aydın məsələdir. Amma elə məntiqi dəlillər var ortada ki, orada riyaziyyat, kimya, biologiya rol oynamır. Ona sadəcə məntiq lazımdır. İndi tarix barədə verdiyimiz suallar və ya ədəbiyyat barədə verdiyimiz suallar. Ədəbiyyatın özü, məsələn, şeir olsun, sənət olsun, musiqi olsun. Bu şeylər təbiətdə yoxdur. Aktariyə bilməm, bir şey... Biz özümüz, məsələn, siz deyirsiniz, 2-8-2-4-3-dür. 4-ü biz bilirik, bizim yaratdığımız bu şeylərdir. 4-ün varlığı var mı təbiətdə? Məsələ burası... İnsan beynindədir. Bəli, biz özümüz yaratmışız bu şeyləri. Amma bizim sizin iddia elədiyiniz, məsələn, varlıqlar, beynimizdə olan bu şeylər deyil. O mütləq o şeylər var. Məsələn, siz cəhənnəm və cənnətdə sizin beyninizdə olduğunu düşünürsünüz? Hardasa bir yer olmuşuz. Məsələ burasındadır ki, bax, həmin onu, düzdür, dəlilləri olmalıdır. Yox, oldu, olmadı, istəmirəm sizdən dəlil. Sadəcə olaraq mən deyirəm ki, sizin məsəl üçün inandığınız bu şeylər subyektivdir. İnancınıza, öz inanc fəlsəfənizə uyğun olaraq subyektivdir. Və bu, elindən uyğunlaşa bilməz. Çünki bir mühəndis, bir fizik, gəlin gedək, məsələn, cənnət və cəhənnəm haqqında bir şeylər araşdıraq, görək, hardadır, belə bir ölçü aparaq. Parametrlər qoyaq ortaya, yerini çatmaz. Fizikanın gücü çatmaz ona. Yox, gücü çatmaz məsələsi deyil. Yəni, gücü çatmasa o demək deyil, yoxdur. Məsələ bundan. O demək deyil, heç vardır. Bunu da demək lazımdır. Çünki bir şey əgər iddia olunursa, əgər siz deyirsiniz ki, yəni, əgər dəlil yoxdursa, o yoxdur demək deyil. Və var olduğunu, məsələn, mən deyirəm ki, nirvana var. Sübut edici yoxdur.
Məsələn, yəni o burada istəyirəm bizdə biz saxlayaq, həm biz də sıra keçəcəyik. Davam edəcəyik. Fazil bəy, Tarih bəy, yenə deməli biz qalmışdıq hansı sualda? Məsələ belə idi ki, bax Tariyel bəy bir şey deyirdi ki, bəli, bəzi şeylər var ki, onları məntiqlə başa düşmək olar. Məsəl üçün, tarix, ədəbiyyat. Heç vaxt tarix bir şeyin faktiki olaraq, maddiyyat olaraq görsətmir. Tarixi hadisələr bunlar maddiyyat deyil, tarixi hadisələr hər hansı bir elmi kəşf deyil. O cümlədən də ədəbiyyat olsun, yəni bir şairin bir təxəyyülü, onsuz da təxəyyül olduğunu bu deyir. Sərvi boylum deyəndə bunun həqiqətən də boylum belə deyək də, bir 20 metr sərv ağacı boyutu olduğunu demir, badam gözləyəndə gözünün badam olduğunu demir. Bunlar aydın məsələlərdir. Amma dində belə bir şey var ki, mütləq iddia edir ki, mütləq iddia edir ki, məsəl üçün, hurilər, cinlər, cənnət, cəhənnəm, bilməm ki, o sirat körpüsü var, yoxdur, onları siz daha yaxşı bilərsiniz. Yəni, onun da iddiası varsa, bunlar cənnətdən cəhənnəmin arasında olan bir şeylərdir. Ümumiyyətlə, gəlib tam bunların Allaha qədər gəlir çıxır və Allahı demirəm, amma yerdə qalanların cənnət, cəhənnəmin məkan olduğuna görə və cinlərin, hurilərin, yəni bir maddiyyat olduğuna görə, cinlərin birbaşa insaniyyətinə müdaxiləsi var, Quranda da yəni ki, istər Cəbrail olsun, mələklərin də eyni şey var. Sırf mələklərlə bağlı da, Tahir bəy. Yəni, orada belə bir şey var ki, mələklərin bilirsiniz ki, təsviri beləsinə, yəni normal bizim başa düşəcəyimiz bir şəkildə verir. Yəni əgər bu maddiyyat deyilsə mələyin qanadları məsələsi var orada. Yəni ki bilirsiniz, bugün bir şair bir ədəbiyyatçı mələyi nə cür təsvir edir? Qanadları ilə. Yox, bu əgər uça bilirsə, bunun bütün qüvvəsi var isə bu qanadlar var orada. Bu qanadlar fakt nə üçündür? Uçmaq üçün lazım olan bir şey qanaddır və burada bunu Quranda da o cür göstərir ki, qanadları var deyə. Yəni maddi şey. Hə, qanadları var deyə göstərir. Bununla bağlı zəhmət olmasa buyurun istəyirsiniz. Siz metafiziki fizik hadisələr barədə sual verirsiniz. Yəni məsələ bunda ki, kök qalıb qırada budaqdan sual verirsiniz. Yəni kök barədə maddi, yəni belə deyək, İslamda metod var. Metod var. Allahın varlığının elmi sübutlarından başlayır iman. İman təvhiddən başlayır. İman əşhadu an la ilaha illallah deməkdən başlamır. Əşhadu an la ilaha illallah bundan ötəridir ki, bir kafir, xristian, hər hansı bir dində olan və ya dində olmayan biri istəyir müsəlman olsun. Hələ istəyir müsəlman olsun. Hələ bilmir ki, Allah neçə dənədir, Allah 1-dir, 2-dir, Allah 5-dir, 3-dür, əstəğfurullah, Peyğəmbər neçə dənədir. Bu istəyir müsəlman olsun. Hələ bu əqidədir ki, bilmir Allah neçə dənədir, bilmir Allah var ya yoxdur, bilmir Peyğəmbər kimdir. Bu insana izah olunur ki, Allahın təkliyi və varlığı barədə şəhadət verirsən, Peyğəmbərin onun yəni nümayəndəsi olması barədə şəhadət verirsən və müsəlman olursan. Bu indi müsəlman olsun. Amma bu ancaq müsəlmanlığın şərtidir. İmanın şərti deyil. Bayaqlarda biz inanmıyor. İmanın şərti təvhiddir. Allahın varlığının və təkliyinin elmi dəlilləri. Peyğəmbər və Peyğəmbərdən bu tərəfə bütün 12 imam dövründəki Peyğəmbər Allah tapşırdı. Yəni bu 12 imam nəzəriyyəsi ki, İslamda var. Bunlar sırf Quranın izahının Allahın təyin elədiyi şəxslər tərəfindən verilməsi idi. Bayaqlara sual çıxdı ortaya ki, deməli deyirsiniz ki, İslamda cəbr məsələsi, əgər doğrudan da Allah təyin edibsə taleyi, insan cəhənnəmə düşəcəksə, deməli, biz hər bir yolla inanmalıyıq ki, o var. Xeyr, belə deyil. İslamın içində Allah özü təyin elədiyi yol var. Cəbriyə məsələsini Allah rədd edir. Yəni, insanın, belə deyək, bir yazılmış həyatı icra eləmək məsələsi İslam tərəfindən, İslamın xüsusi alimləri tərəfindən rədd olunur. Çünki bu, İslamın öz kökünə ziddir. Yəni, mən əgər bir kafir kimi cəhənnəmə düşürəmsə, mənim ixtiyarım var Allahdan soruşun ki, nə üçün mənə bu taleyi yazmışdı? Xeyr, İslam seçimi deməli, önə atır ki, insan özü bu yolu seçir. Əlbəttə, bu mövzumuzdan biraz kənardır. Mənim sözüm bundadır ki, əgər biz deyiriksə ki, bir varlığın var olması yalnız təcrübə vasitəsindən təsdiq olunmalıdırsa, onda biz başqa elmlərin üstündən xətt çəkmiş oluruq. Biz tarix elminin üstündən, ictimai elmlərin üstündən xətt çəkmiş oluruq. Məntiq elminin üstündən biz xətt çəkmiş oluruq. Əgər məsələn, mən deyirəm ki, indi hava qaranlıqdır, belə deyək, gündüz olmaması barədə mənim hansı dəlilim var, hansı təcrübədən keçirdiyim dəlil var ki, gündüz deyil hal-hazırda Azərbaycanda. Bu məntiqi əsaslanır ki, indi əgər qaranlıqdırsa deməli, gündüz deyil. Yəni, mən demək istəyirəm ki... Siz, məsəl üçün, 10 saat burada yatsaydınız, düzdür, görürsünüz.
Otaqda da heç nə görünmür. Çöldə barədə gündüz və ya qaranlıq olanı biləcəkdiniz? Bilməyəcəkdim. Amma yenə demək istəyirəm ki, məntiqiniz artıq burada işləmir. Yox, məntiqin işlədiyi yerlərdə deyirəm. Yəni harda ki məntiq işləyir, bunu elm qəbul edir, qəbul eləmir. Yəni siz daha doğrusu siz qəbul edirsiniz, eləmirsiniz. Yəni bunu deyirəm. Yəni bu məntiq işləyən yerlərdə harda ki məntiqdən çox keçir. Heç bir təcrübə yoxdur. Heç bir kimyəvi, fiziki təcrübə yoxdur. Sırf məntiq işləyir. Yəni bu dəqiqə hal-hazırda çox sahələr göstərmək olur. Bu arada elə qeyd elədiyim kimi cinayət prosessual məcəllədə cinayət məcəllələrinin özündə, maddələrin özündə məntiqi barədə özünüz bilirsiniz yerlər var ki, məntiq sübut edir ki, filankəs cinayətkardır, filankəs bu. Amma onun xətaları da var. O qədər hansı sadəcə iddia edir. Xətaların özləri də məntiq. Sübut yox, iddia edir. Məsələ odur ki, baxın, biz siz biraz əvvəl deyiz, bu ən çox ən determinist bir fəlsəfəyə əsaslanır, hər bir şeyin bir səbəbi var beləsində. Amma biz kainata baxsaq, kainatda. Gəlin kvant fizikasından danışaq. Kvant fizikasında bir elektronun mövqeyini, əgər sürətini ötsəniz, sürətini, onun mövqeyi haqqında hər hansısa bir məntiqi dəlillər ortaya qoya bilməzsiniz. Çünki nəyə görə? Kvant fizikasına görə, əgər bir şey, xüsusən də Heisenbergin qeyri-müəyyənlik prinsipinə əsasən, bu belədir ki, bir elektronun əgər sürətini bilirsənsə, mövqeyini bilməzsən. Mövqeyini bilirsənsə, sürətini bilməyəcəksən. Bu gün bu tamamilə sübut olunur. Çünki elektron cihazlar, telefon, bu kimi şeylər hamısı bunun əsasında fəaliyyət göstərir. Yaxşı, çox üzr istəyirəm sizdən, çox üzr istəyirəm. Məhkəmə prosesidir. Bəli. Məhkəmə prosesidir. Hakim dayanır, müttəhim və durur vəkil danışır. Bəli. Vəkilin öz müttəhimini, yəni müdafiə elədiyi şəxsi, o müdafiə elədiyi gətirdiyi belə deyək dəlillər, hüquqdan dəlillər. Bəli. Bunlar təcrübi dəlillərdir. Bunlar fizikadır. Yox, təcrübi dəlillərdən getmir. Məsələ orasına getmir. Bax biz bunu burada ayırmalıyıq. Bir vəkil əgər öz deyək ki, kiminsə hüquqlarını müdafiə edirsə, əlbəttə onun cinayət işi ilə tanış olur. Sonra deyək ki, hüquqi proseslər burada yüngülləşdirici və ağırlaşdırıcı hallar hansı arqumentləri gətirə bilər ki, bunun xeyrinə olsun. İndi bax siz deyirsiniz ki, bir prokuror deyək ki, hər hansı bir maddi dəlil olmadıqda artıq deyək ki, intuisiyanı və yaxud ki, məntiqi bir dəlil ortaya qoyur və filan kəsləri itirəm. Mən bu yaxınlarda bir şey izlədim. Amerikada bir şəxsə 25 yoxsa 40 il həbs eləmişdir. Bilirsin axır nə oldu? O həbsdən çıxandan sonra artıq onun deyək ki, cinayət əməli eləmədiyini və haqsız yerə həbs olunduğunu ortaya çıxdı. 1 milyon dollardan çox ona təzminat ödəndi. Məsələ buradır ki, bizim nə göstərir? Bəli, bu siz dediyiniz arqumentdən istifadə elədiyimiz zaman məntiqimiz bizi yanılda bilər. Ona görə də biz məntiqi mütləq həqiqət kimi qəbul edə bilmərik. Bəs necə ola bilər? Məsələn, bir dənə bax siz deyirsiniz, hüquq elminiz var. Yox, mən deyirəm axı burada ki, əgər ki hər hansı bir maddi dəlilləri yoxdur, mən Üzeyri həbs edirəm, məsələn, dostum Üzeyri də deyək ki. Deyirəm ki, mənim məntiqimə görə bu şəxs elibdir. 10 il sonra bunun üzəri açılır ki, cinayəti başqa bir şəxs tərəfindən törədilibdir. Məntiq burada xəta edir yoxsa yox? Məntiq xəta edir, bəli. Demək ki, məntiq tutarlı bir şey deyil. Düzdür. İkinci bir məsələ də kvant fizikasında, indi məntiqə deyirəm. Baxın, bir deyək ki, bu qələmin yerə düşməsinin səbəbi küləyin əsməsi. Küləyin əsməsi, yox, bunun yerə qırılmasının səbəbi yerə düşməsi. Yerə düşməsinin səbəbi küləyin əsməsi. Küləyin əsməsi deyib getdiyimiz o məntiqimiz var ki, kvant fizikasında işləmir. Nəyə görə işləmir? Məsələn, siz əgər bir elektronun mövqeyini, tutaq ki, elektronu ölçmək istəyirsiniz, subatom fizikasından aşağı. Elektronun mövqeyini, bu belədir. Əgər müşahidə edirsinizsə, elektron məsəl üçün deyəm, misal üçün, əlimin içindədir. Əgər müşahidəsi yoxdursa, o harda ola bilər? Bir sahadadır, kainatın bütün hər yerindədir. O zaman siz necə təyin edə bilərsiniz burada ki, məsələn, həmən elektron hardadır, Amerikada, yoxsa hal-hazırda burada və ya da başqa bir yerdədir. Burada məntiqiniz necə işləyə bilər? Kvant fizikası, insan məntiqinə görə deyil. Söhbət ondan getmir ki, burada biz insan ağlını və ya da şuurunu kənara atırıq. Yox, şuurun da deyək ki, funksiyaları var. Ancaq istənilən halda, bizim məntiqimizə uyğun gəlməmiş. Mən sadə sizə bir dənə sual edirəm sizə, məntiqdən söhbət edəcəksiniz. Yəqin ki, övladınız var, özür istəyirəm. Sizin övladınız, yəqin ki, sizə bir 20 yaş kiçik olar və ya da ki, 15 yaş kiçik, nə qədər yaş. Nəsə desəm ki, sizin övladınız sizdən 5 yaş böyük olar, sizin məntiqiniz nə deyir? Yəni, adi məsələdir. Ola bilər yəni sizdən? Xeyr. Amma xeyr. Albert Einstein xüsusi nisbilik nəzəriyyəsində ikinci postulatına görə bu mümkündür. Yəni, sizin oğlunuz əgər zamanda o köyə hərəkət edib və sonra müəyyən bir zaman sonra gələrsə bura, gələr sizə, o oğlunuz gələr, məsəl üçün, məsələn, deyək ki, siz gedib gəlsəz daha doğrusu, gəlib oğlunuzu görərsiniz ki, burada oğlunuzun 60 yaşı var, amma sizin 45 yaşınız var. Olar sual verim. Bəli.
Yaxşı, dediyiniz yani bu, inkarçı məntiq deyək də, inkarçı məntiq oldu da bu. Yəni inkar olunmuş. Yox, məntiqimizin məntiqi, xətalı oldu bu. Xətalı oldu bu. Yaxşı, xətalı məntiqə görə bir cinayətkar özünü sübut edə bilərmi? Yəni məhkəmədə. Məsəl üçün sübut eləsin ki, Newtonun filan hansı nəzəriyyəsindədir? Kvant fizikası. Hə, kvant fizikasının filan nəzəriyyəsinə görə sizin məntiqiniz düzdür mən tutulmaqda. Mən o vaxt çalım evdə yatmış olmuşam. Yəni eyni məsələni artıq bu şeylə. Eyni məsələni orada da eyni məsələni orada da demək olar. Eyni məsələni bir canlı düz deyirəm. Kainatın təməl prinsipləri. Əgər deyim, mən ki siz məntiqi doğrudan da inkar eləsiniz bir dəfəlik. İnkar eləmirəm ki. Aha. Mən deyirəm ki, məntiq xətalıdır. Xətalıdır. Yani, xətaya görə əksini də demək olar. Yəni əksini də bir cinayətkar deyə bilər ki, sizin məntiqinizə görə. Biraz əvvəl mən nəzəriyyəyə görə. Mən sizin biraz əvvəl sizin üzərinizdə məntiqinizin üzərində test eləməyə çalışdım. Sizə dedim ki, oğlunuzdan siz, oğlunuz sizdən yaşca böyük olar yoxsa siz dediniz ki, xeyr, məntiqinizə uyğun deyil. Amma halbuki bunu Albert Einstein xüsusi nisbilik nəzəriyyəsinə ikinci postulatına əsas olaraq. Mən də o şeyə baxıram. Ha vaxt olub ki, bir dənə cinayətkar həmin postulata əsasən cinayətdən azad olub. Biz təkcə bu cinayət məsələsindən getmirik. Biz kainatdakı olan deyək ki, qaydalardan söhbət gedir. Yəni mən sözüm bundan çıxmıram, qəbul edirsiniz ya yox? Üzr istəyirəm, çox sözüm sözü kəsim. Sözüm bundadır ki, İslamın metafizika barədə dəlilləri məntiqi dəlillərdir. Bəli. Kimsə bunu inkar edirsə, öz ziyanını eləyir. Bu ayrı bir məsələdir, amma biraz əvvəl də mən yəni metafizik, yəni cin barədə sual verdiniz, mələklər barədə sual verdiniz. Bunlar məntiqi dəlillərdir. Bunlar məntiqə sıxan, amma bunun da yeni metodu var. Yəni Allahdan başlayır. İlk olaraq İslam Allahın varlığı barədə elmi dəlillər ortaya qoyur. Onlar yəni gəlir, bir tam orada 5 milyard müsəlmandan başqa hər kəs məntiqsizdir. Xeyr. Çünki onlar inanmırlar. Məntiqlə qarşılaşmayıblar. Nəyə qarşılaşmır? Onlar o məntiqi deyən olub. Xeyr, məsələn, o zaman siz də məntiqi Nirvana ilə məsəl üçün hansı məntiqə əsasən Nirvanadan inkar eləmisiniz? Livananın hansı məntiqə əsasını inkar eləmişik? Ümumiyyətlə, onun gələ bir mübahisəsi olsun, oturaq qoyaq sıfırdan başlayaq. Gələ, gələ belə bir şeylər deyək, mən biz nə qədər deyək, biraz çox konkret danışarım. Sizin inancınızda digər o dünyada olan yüzlərlə, minlərlə inancdan biridir. Birbaşa imana dayanır. Bəli. Burada elmi metoddan danışmaq istəyirəm, amma elə başdan ayağa dindən çıxa bilmirəm. Yəni, həmişə belə olur. Baxın. Elmini dəlillər deyirsiniz, biraz əvvəl. Cinin elmi dəlilləri, nə bilim, şeytan adadır. Yox. Metafizika ümumiyyətlə. Aristotel fizika kitabını yazdı, sonra yazdı metafizika kitabını yazdı. Metafizikanı fizikadan ayırdı. Metafizika özümüzü nə deməkdir? Fizikadan yox, fizikadan sonra yazdı. Fizikadan sonralıq deməkdir. Yəni ki, maddi əsaslara dayanmayan. Sıra qoydu sadəcə, sıra qoymaq o deməkdir fizikadan sonra. Yox, yəni metafizika fizikadan sonralıqdır. Əgər fizikadan sonralıqdırsa, maddi deyilsə bu iddia olmamışaq, siz bunu hər hansısa bir alətlə təyin edə bilməyəcəksə, maddiyə dayanmırsa, biz bunun elmində iş strukturunu dedim, elmin birbaşa maddə ilə işləyir. Yəni siz məsələn deyək ki, laboratoriya. Siz burada səhv edirsiniz. Elm birbaşa maddə ilə işləyir. Hüquq elmi nə ilə işləyir? Hüquq elm deyil axı. Hüquq elm deyil. Hüquq elm hesab eləmir. Bax bunu tamaşaçılar da görür. Mən deyirəm, bəli, hüquq elm deyil. Tarix müəllim elan edir ki, hüquq elm deyil, tarix elm deyil. Üzr istəyirəm. Təbiət bir şeydir. Xahiş edirəm bir şeydə publikaya işləmir. Bir dənə bax, yox, imanla deyə belə deyildi. Baxış kimi eyni sözə gəldik. Ədəbiyyat, tarix, bunlar yəni materializm, yəni olmayan bir şeylərdir. Olsun hüquq elmi olsun. Bu yenə hüquq elmi iddia eləmir ki, hüquq elmi iddia eləmir ki, bu gün bu dəqiqə qapıdan girən orada bir adam oturub. Qapının arxasında bir adam oturub deyə iddia eləmir. Və yaxud da ki, ədəbiyyat iddia eləmir bunu. Və yaxud da ki, tarix iddia eləmir ki, bu qapının arxasında kimsə oturub. İddia elə bilər. Yox, amma iddia elə bilməz. Çünki onların sferasına daxil deyil. Amma məntiqi olsa elə bilər. Ədəbiyyat bunu iddia eləmir. Amma siz cinlərdən danışırıq. Yəni, varlıq olaraq, faktiki varlıqdan danışırıq. Varlığı niyə aparıb, məsəl üçün, biz ədəbiyyata, hüquqa, filan elmlərə çalışırıq ki, bu varlıqdırsa, yəni, varlıq artıq hansı elmə dayanır, dəqiq elmə dayanır varlıq. Bəli. Yəni, bugün Mars varsa, bunu iddia edirdilər, bir 100 il qabaq, ulduzlara baxırdılar, bir planetə olduğunu iddia edirdilərsə, və bugün artıq Marsa gəmi göndərilir. Bunu bugün Tariel bəy görmür, siz görmürsünüz, mən görmürük. Amma görmək istəsək, fakt gedib, məsəl üçün, Elon Musk'ın raketinə oturub, kimsə gedib bunu görür. Yaxşı, ağlın təcrübəsində, ağlın nə qədər... Yox, bundan istəyirəm, çıxmayaq qaraq, varlığın sübutunu. Ağlın, insan ağlının ölçüsü, çəkisi, həcmi, bunu var danışın. Deyirsiniz ki, hər şey təcrübə yolundayız. Mənim üçün varlığın sübutu ancaq təcrübə yolundayız. Ağlımız varmı, yoxmu deyə belə bir şey olur. Ağlımız, məsəl üçün, IQ testindən müəyyən olunur.
Hakikət testinə. Bəli. O yaxşı, əgər maddisiz maddi, ancaq maddi şeydir də. Yo, məsələ orasında deyil. Maddi dediyimiz bir şey belə çörəyə duza basmaq kimi belə görünməyən bir şeylər də var. Məsəl üçün deyək ki, sizə küləyin varlığı, küləyi kim görürdü ki? Amma biz bunun sürətini ölçə bilirik. Bunu biz üzərində testlər apara bilirik. Məsələ burasındadır. Hansı zaman hansı şeyə təsir eləyəcəyini də bilirik. Yəni məsələ burasında deyil, biz varlıq dediyimiz zaman mütləq sürətdə gözümüzlə gördüyümüz bir şeydən danışmırıq. Məsələn, bizim 5 duyğu orqanımız var. Mən bir dənəsini deyirəm ki, sizə o sizin bildiyiniz varlıqlar var ki, onun biri məsəl üçün mən onu o 5 duyğu orqanından birindən hiss edirəm. Aydındır? Bax məsələ burasında. İkinci məsələ, məsələn, biraz əvvəl nəyi deyirdiniz? Varlığın sübutu ilə bağlı. Yəni ki, ədəbiyyat, tarix, uşaqlıqlar, varlığın sübutu elmi olmaq. İki hansı elmdir? Onu soruşdum. Ədəbiyyat, tarix, varlıq olaraq bu elmi barədə istəyirəm. Yox, mən dəqiq elmdən deyil. Dəqiq elmdən danışıram. Bu günlərim çox elmdən danışıram. Din elmləri, ümumi elm, din elmləri, fəlsəfə elmləri, hüquq elmləri, sosiologiya elmləri, nə mə psixologiya, hər cür elmlər çıxardıblar da. Elm mən dediyim elm kainatda olan, deyək ki, düzdür, materiyaya dayanan bir şeylər üzərində fəaliyyət göstərən bir strukturdur. Elm adamı, elm nədir mənim üçün? Elm kimyadır, elm astrofizikadır, biologiya. Hüquq elm deyil. Xeyr, hüquq bizim İctimaiyyət elm deyil. Mən misal verirəm sizə. Əlimdə bir dənə qələm var, düzdür. İkinci qələmdə gətirdim misal üçün. Bu iki dənə qələm oldu. Bunun ikisi də varlıq olaraq var. İki rəqəminin varlığı var təbiətdə. Yəni beyindədir, aydın məsələ. Məsələ, aydın, beynimizdə yaratdığımız bir şeylər, bu şeylər varlıq kateqoriyasına daxil olur. Biz beynimizdə dair bir şeyə, deyək ki, müəyyən bir şeyə, hə, bu var. Deməli, Aşıq Ələsgərin qoşması da varlıq olaraq var. Belə bir şeylər yoxdur. Bu sadəcə bizim istifadə elədiyimiz bir dildir. Dil, realizat özü bir dildir. Varlıq olaraq yoxdur. Məsələn, 3 alma deyərəm, 3 kilo alma deyərəm, 3 ton alma deyərəm. Amma 3-ün təbiət etibarı ilə 3-ün varlığını göstərə bilməzsiniz. Bu mümkün deyil. Bunun bizim, deyək ki, bu kainatı başa düşmək üçün istifadə elədiyimiz bir şeydir. Eynən musiqi olsun, ədəbiyyat olsun. Hüquq elmləri də, bu sosiologiya elmləri, bunlar da... Amma var. Yəni... Yox, bunu biz elm adlandırırıq. Məsələn, dalga var, dalga. Dalga var. Dəli? Dalga var. Necə? Dalga. Məsələn, elektromagnit dalgalar. O heç, o baş... Görürük. Ölçə bilirik. Ölçə bilirik. Ölçə bilirik. Sadə bir şey deyim sizə, sadə bir şey deyim. Biz atomları bəyəm görürük. Biz küləyə görmürük, amma bilirik ki, var. Buna əmin edir. Çünki bunun üzərində fəaliyyətlər eləyə bilir. Məsələ burasındadır ki, məsələn, dinin dilədiyi, məsələn, deyək ki, hər hansısa bir varlıqlar, bizim 5 duyğu orqanımızdan uyğun gəlmir. Çünki mən heç bir zaman, məsələn, deyək ki, mənə bir şey toxunub, bu din idi, deyəsən, hiss eləməmişəm. Və yaxud da ki, səsini eşitməmişəm. Və yaxud da dadımı bilmirəm. Məsələ burasındadır. İkinci məsələ gəlsin ki, yəni məntiq məsələsi, mən biraz əvvəl edirəm. Biz məntiqi danmırıq. Amma deyirik ki, məntiq istənilən anda elmdə də olsun və yaxud da ki, deyək ki, digər sahələrdə olsun, məntiq xətalıdır. Hüquq sahəsində də olsa belə məntiq xətalıdır. Mən biraz əvvəl də ən azından sizin üzərinizə məsəl üçün bir sual verərək bunu nə qədər xətalı olduğunu göstərdim. İkinci məsələ gələndə elm və din, elmlə dinin məsəl üçün niyə görə uyğun olmadığını, gəlin mövzunu artıq cinlərdən çıxarda, çünki lazım deyil bu şeylər. Mən girməmişim. Hə, yox, varlıq olaraq soruşmuşlar. Elmlə din nəyə görə uyğun olmadığını mən bir əsər belə sizə vurumladım ki, bunun özünü bir metodu var. Nə, heç fəlsəfə ilə uyğun deyil. Yəni fəlsəfə ilə, düzdür elm fəlsəfənin içərisindən çıxıb, amma bu ümumi fəlsəfə ilə, Bekon fəlsəfəsi ilə ayrılmışdır. Bugünkü məsələn elm Popper'in, Karl Popper'in deyək ki, elmi fəlsəfə. Amma qəbul edirsiniz ki, əsl fəlsəfədə, başlanğıcda bütün elmlər olub. Yəni fəlsəfə deyiləndə orada riyaziya, filosofiyadan qabaq. Aristotel fəlsəfəsi dövründə, Sokrat fəlsəfəsi dövründə fəlsəfənin içinə Aristotelin məsələn kosmologiya, geosentrizm əsaslarında da düzdürmü? Bax. Aristotel deyirdi ki, yer burdadır, mərkəzdədir, günəşdir, yer qışı planetləri hamısı. Geosentrik nəzər. Bunlar sadəcə iman edirdilər, inanırdılar. Yəni belə deyən isə hansı uyğundur. Nə zamana qədər Galileo ilə bir dənə alış şeyini deyək ki, teleskop. Baxır müşahidə edir, hesablamalar aparır, deyir ki, xeyr. Bu burada deyil. Və hətta Kopernik olsun. Xeyr, günəş mərkəzidir. Bax bu zaman artıq, o dediyimiz elm, təcrübə, müşahidə və ya ki, hesablamalara, testlərə dayanan elm artıq onlardan ayrıldı.
Bununla da elm, məsələn, Qalilei mən elmin bugünkü elmin deyək ki, ilk təməllərini atan şəxslərdən biri hesab olunur. Qalilei və bununla da məsələn Kopernik yerdəki hesablamalarla, Qalilei isə deyək ki, müşahidələri ilə Aristotel həmin o fizikasını və yaxud da ki Aristotel dünya görüşlərini yıxmışdır. Məsələn, bir zamanlar yerin düz olduğuna inanırdılar. Elə deyilmi? Yəni ki, düz olduğuna və yaxud da ki tərpənmədiyini. Hər hansı bir dəlilə əsaslanmırdı bu şeylər. Ona sadəcə inanırdılar. Ki bəli, bu yer düzdür. Çünki mən baxıram hər tərəf düz görür ki, deməli düzdür. Bugün siz buna inanırsınız mı? Heç kim. Bəli. Amma baxın. Nəyə görə? Çünki biz sonradan müəyyən bir şeylərlə hesablamalar və yaxud da ki digər şeylərlə bildik ki, fil yer əslində düz deyil, kürədir. Bunda indi bir şey var, üzr istəyirəm Zahir. Məsələ bundadır. Siz deyirsiniz ki, məntiqi dəlillər, Newtonun filan hansı qanunu dediniz? Nisbilik qanununa görə. Einstein nisbilik qanununa görə deməli inkar oluna bilər. Yəni bu o deməkdir ki, biz bu məntiqimiz, mən inkar olunur demirəm. Mən deyirəm ki, məntiqimiz tutarlı deyil. Ya tutarlı deyil də, yəni ki biz məntiqimizə əsaslanaraq baxın, onun, məsəl üçün deyək ki, Lorentz çevrilməsi var. O nə deməkdir? O deməkdir ki, eyni şeyi, eyni ölçüdə olan bir şeyi mən fərqli cür ölçüb hesablamağı əldə edirəm. Siz fərqli cür hesablamalı. Bu şey mümkün deyil. Məsələn, siz bunu ölçsəz, 10 cm-dir. Mən ölçüb neçə cm-dir əldə edə bilərəm bunu? Yenə 10 cm-dir əldə edir, amma elə deyil. Orada fərqliliklər var. İkinci məsələ, məsələn, Einstein xüsusi nisbi nəzəriyyəsində, xüsusi nisbinin ikinci postulatına görə, bir şəxs, bu günləri bizim məntiqimiz olur. Mən fikirləşirəm ki, mənim övladım var, o məndən heç vaxtı böyük ola bilməz. Amma bu sübut edir ki, riyazi olaraq, yəni bu şeylər... Bu mümkündür. Bu mümkündür. Demək ki, bizim məntiqimiz elmdən də deyək ki, uyğunluq təşkil edir, eləməyə bilər. Eləməyə bilər, amma o deməkdir, hamıya tətbiq eləyə bilər, hər şeyə bunu tətbiq eləyə bilər. Məsələn, bundadır ki, baxın, əvvəldən elə mövzunun başlanmasında səhvə yol verir. Yəni, elmdən danışar, kim danışar ki? Biz əvvəldə dedik ki, deməli, dinlə elmi üzbəüz qoyuruq. Ki, elm, deməli, dinlə uyğun gələ bilməz. Məsəl üçün, bu məsələ qoyuruq. İslamdır. Axı, hansı elm düzgündür? Siz deyin ki, fizika elmi, təcrübi elmlər, yox, siz ümumi elm adını çəkməyin. Çünki sabah verilişə baxanlar var. Durar gələr bir hüquqşünas, deyər sən necə yəni hüquq elmi adı vermişsən, sən hüquq elm deyil. Yox, yəni, məsələ o deyil. Mən burada danışdığım humanitar elmlər deyil, mən burada danışdığım dəqiq elmlər. Onu deyin ki, belə deyin ki, dəqiq elmlər saydığımız fizika, kimya, biologiya. Bəli, buna da danışam. Bunu deyin ki, metafizika. Metafizika ilə uyğun gəlmir. Yəni, daha doğrusu, metafizika bunların gözü çatmır metafizika. Fazil bəy, sizdən də çox üzr istəyirəm. Deməli, mən bir şey istəyirəm, dəqiqləşdirəm. Yəni, Fazil bəyin nəzərdə tutduğu elm humanitar elmdir. Məsəl üçün, bugün dini onda bir ədəbiyyata daxil eləyə bilərik. Yəni, belə götürək də, yəni, bir ədəbiyyata daxil eləyə bilərik dini. Dini xeyir. Onda dəqiq elmlərə daxil eləyə bilərik, yoxsa yox? Yəni, İslam bunu deyir. Yəni, bunu dəqiqləşdirmək istəyir ki, dəqiq olaraq, elm, əgər din ədəbiyyatdırsa, biz tarixdirsə, bunu mən qəbul edirəm, şəxsən özüm qəbul edirəm ki, tarixi olaraq, məsəl üçün, Quran kitabı olsun, İslam ədəbiyyatı olsun, İslam imamların həyatından tutmuş Məhəmməd Peyğəmbər həyatına qədər, tarixi şəxsiyyət kimi, mən çox həqiqətən də, mən oxumaq istəyirəm və dəfələrində oxumuşam. Amma bir tarixi şəxsiyyət kimi oxumuşam, bir ədəbiyyat kimi, din ədəbiyyatı oxumuşam, bir ədəbiyyat kimi. Yəni, siz dediyinizdə mən bu cəhətdən razıyam. Bəli, elmin bu tərəfinə, yəni ədəbi sahəsinə daxil eləmək olar. Amma dini dəqiq elmlərə daxil etmək olarmı? Mən nəyə görə bayaqki cin məsələsinə gəlir? Bu varlıqdır iddia olunan. Yox, əgər personajdırsa, başa düşürəm, bunu ədəbiyyata daxil eləmək olar və deməli, bir ədəbiyyat kimi bizim istərik gündəlik həyatımıza, istərik indiyə qədər, yəni 1400 il az vaxt deyil, bizim ümumiyyətlə cəmiyyətimizə daxil olmuş bir ədəbiyyatdır. Əlbəttə bu... Bu cür yəni əyə yox, yenə iddia edirsinizsə, dəqiq, bu varlıqdır, dəqiq olaraq var. Amma dəqiq elmlər heç vaxt və heç vaxt metafizik varlıqları izah eləyə bilmədiyinə görə bizim nəzərdə tutduğumuz metafizik varlıqlar ancaq məntiqi dəlillərlə sübut olunur. Yəni, inanla yox. Baxın, bunu tamaşaçılar da bilsin. Tamaşaçılar da bilsin. Siz, yəni, taktikadan istifadə edirsiniz ki, belə taktika qorusunuz ki, İslamda hər şey inama əsaslanır. Yox, qətiyyən, İslamda inam deyilən şey yoxdur. İslamda məntiqi
məntiqi dəlil var. Allahın varlığının sübutunun sübutları var. Elmi, məntiqi dəlilləri. Elmi deyil olmadı o zaman. Elmi deyil. Dəqiq elmlərə əsaslanır. Hansı elmlərə əsaslanır? Onun zəhmət olmasa bir təqdim. Məsələn, Allahın varlığının sübutları var da nizam. Nizam xüsusi bir dəlil kimi Allahın varlığı. Elm olaraq, yəni hansı sahəyə əsaslanır? Sahə, yəni nədir? Metafizik ola bilməz axı. Metafizik varlıq dəqiq sahəyə, kimya, biologiya, fizika kimi sahələrə. Yəni dəqiq elmlər ümumiyyətlə məntiqə əsaslanır. Sırf məntiq olaraq. Necə ki hüquq məntiqə əsaslanır, necə ki tarix məntiqə əsaslanır. Mən demək istəyirəm, hüquq iddia sadəcə məntiqə əsaslanır. Yəni bir prokuror bir nəfəri məhkəmə məsuliyyətinə cəlb eləyirsə, siz hüquqşünas o onu sübutu olmamış heç vaxt məhkəməyə çıxara bilmir. O sən nəyə əsaslanır? O sübut məntiqi də olar. Yox, sübut məntiqi heç vaxt məntiqi bir iddia ilə heç kimi məhkəmə qarşısına, yəni hüquq tarixində çıxartmayıb. Məntiqi olaraq məhkəmə qarşısına çıxartmaq elədikdə bu şeydir. Alınmır. Sübut olmadan bunu çıxartmaq mümkün deyil. Yəni qanun nəyə əsaslana bilər? Yəni hüquqda sübut məntiqi dəlillə əsaslanır. Sübut varsa əsaslanır. İnsan zindandadır. Türmədə belə deyək, zindandadır. Bir hadisə baş verir və gəlib iddia edirlər ki, bu adamı filankəs öldürüb. Onu həbs etməyəcəklər. Məntiq elmi çıxır ortaya deyir ki, bu adam zindanda olur. Yəni məntiq Fazil mən bir şey demək istəyirəm. Bu məntiq hüquq artıq demək olar ki, çox vaxtımız aldı. Yəni ki, o biraz əvvəl yenə dedim. Kimlərsə həbs oluna bilər və sonradan cinayətin üzərində açıla bilər ki, bu həqiqətən bu şeyi bu eləmirdi. O zaman prokurorun məntiqi nə qədər tutarlı idisə, o məntiq elmi də o qədər tutarlıdır. Məsələ orasındadır ki, biz elmin dini müzakirə edirik. Elm dediyimiz zaman bugünkü yenə təkrar edirlər, bəlkə də başlanmışlar deməmişdim bunu. Dəqiq elmlər. Onu deyim. Onu deməliyik. Mən də deyirəm ki, məsələn, dəqiq elmlər. Biz bu günləri məsələn biologiyanı bilirik. Sizə görə canlılar məsələn 7000 il əvvəl yaranmış, yoxsa 7000 il əvvəl yaranmışdır. Amma bu günləri məsələn biz deyək ki, bütün canlılar 7000 il əvvəl yaranmış. Bəli, 7000 il əvvəl. Yəni insan, qovuşlar, üzür istəyirəm. 7000 il, biz 7000 il deyirik. Əlbəttə buna elmi dəlilim də var deyəcəm. Hə, 7000 il əvvəl yaranan deyək ki, canlılar yaranıbdı. Amma bu günləri məsələn biz canlı fosilləri tapırıq. Canlı fosilləri. Onların üzərində tarixləndirmələr olur. Yəni ki, karbon tarixləndirmə olur. Məsələn, görürlər ki, 10 milyon il əvvəl məsələn canlı növü var. Biz bunu da inkar eləmirik. Aha, tamam. Nəyi inkar eləmirik? İndi mən izah edim. Baxın, eşitdiyiniz başqadır, izah olunmayıb. Baxın, biz demirik ki, Adəmlər... Yəni, bütün bu planetdə canlılıq neçə min il əvvəl yaranıbdır? Neçə min il ola bilər. Məsələn, Həzrət Əli Əleyhissəlamdan soruşdular ki, Adəmdən qabaq bir dünya olubmu, belə bir dünya? O deyib ki, bəli. O soruşlar, mən belə deyirəm. Yəni, izah edirəm ki, İslam deyir ki, Adəmdən qabaqda həyatlar olub. Hətta Quranda da buna işarələr var. Amma biz deyirik, hal-hazırki insanın tarixi 7000 ildir. Hal-hazırki insanın. Bizim insan. Dəlilimi deyirəm ortaya, dəlil deyirəm. Mən buna aid dəlil də demək istəyirəm, tamaşaçılar da qulaq asır. Bəli. Baxın, baxırıq, görürük ki, 100 ildən nə qədər inkişaf olub. Bəli. Məsələn, 100 ilin içində nə qədər inkişaf olub. Bəli, doğru. Ondan qabaq ki, 100 ilə də baxırıq, hə, inkişaf var. Siz təsəvvür edin, əgər biz inansaq ki, bu insanlar ki, hal-hazırda var, bunun mənşəyi milyon illərə gedib çıxır. Bəli. O da belə çıxır ki, neçə milyon il insanın beyni inkişaf eləməyib, heç nə düzəldə bilməyib. Birdən-birə gəlib 1800-cü ildə maşın, 1900-cü ildə elektrik, 2000 belə çıxır. Yəni, bu heç bir məntiqə sığmır. Bəli. Əgər insan beyni, insan belə deyək, bədən quruluşu, insanın zehni eyni bir formada olubsa, necə ola bilər ki, amma 7000 ilə uyğun gəlir bu. 7000 ildə hal-hazırı ki, inkişaf uyğundur. Tamamilə məntiqi cəhətdən. Siz Adəm peyğəmbəri. Elm deyə bilər, məntiqi uyğun gəlmir bu. Adəm peyğəmbərin 7000 il əvvəldən başladığını deyirsiniz də, yəni ki, ondan əvvəl artıq bizim növümüz yoxdur. Bu insanlıq olmuyor, amma yenə deyirəm, ondan qabaq başqa varlıqlar olub. Yox, başqa varlıqlara girməyə, çünki o başqa varlıq heç bilməyəcəksin. Məsələ burasındadır ki, bax, bu günləri biz bu yaxınlarda mərak işdir. Bir dənə tapılan canlılar insanların yaşının, yəni bu müasir insanına yaşının 300 min illə əvvələ dayandığını. Bundan əvvəl də var, homo növü, yəni ki, biologiyada homo növü daha çoxdur. Yəni 2 milyondan çox deyək ki, yaşı var. Bunu tarixləndirmə, elm adamları da ortaya qoyurlar ki, bizim növümüz, yəni bax bizim kimi, deyək ki, genetik quruluşa, bioloji deyək ki, quruluşa sahib olan canlılar, yəni ki, insan, 3000 il əvvəl də var idi. O 300 min il əvvəl də var idi. Yəni bunu elmin dedik. İnkişaf olmuyor, belə deyik. İnkişaf olmuyor. İnkişaf olmuyor. 3000 il əvvəl o zaman inkişaf olmuyor. Yox, baxın, primat növündən ayrılır. Bugün şimpanze və bonoboları görürsünüz. Onun gəldiyi bir qol,
Ta bu vaxta qədər, bu vaxta qədər müəyyən inkişafla gəlir. Zəkanın elə inkişafı da bir anda baş verməyib. Yəni bir anda inkişafa siz inanırsınız deyə. Amma məsələ bax burasındadır. Siz həmişə bir anda, hə bu şey oldu bir anda, bir anda. O qədər inanırsınız ki, xeyr, amma biz elə demirik. Biz deyirik, biz demirik, yox, elm belə deyir ki, bu zamanla deyək ki, təkamül eləyərək gəlmişdir. Siz indi məsəl üçün deyirsiniz ki, üzr istəyirəm, Adəm peyğəmbər 7000 il əvvəl ortaya çıxmışdır. Adəmin oğlu Qabil və Qabilin çoban oldu. Məsələn, Tövratda və ya da ki, Quranda da məsəl üçün onun qurban kəsdiyini. Biz əgər baxanda görürük ki, bu mezolit dövrünə gəlib çıxır. Yəni Adəm mezolit dövründə. Çünki tarix əgər elmlərdən biraz əvvəl elm kimi bizə təqdim elədiniz. Tarix əgər sizə görə elmdirsə, elm kimi qəbilsə, heyvanların əhliləşdirilməsi mezolit dövründə idi, elə deyilmi? Ondan əvvəl yoxdur. Yəni biz demirik tarixin bütün dediklərini biz qəbul edirik. O zaman siz manipulyasiya edirsiniz. Bu şey mənim inancıma ziddirsə qəbul eləmirəm. Biraz əvvəl o dedik ki, məntiqə ziddidir. İnancı yox, məntiqə ziddidir. İnanc deyilən şey yoxdur İslamda. Elə deyil axı. Bax burada artıq sizsə elədiyiniz bir şey var. Buna deyirlər ki, manipulyasiya. Yəni bu şey mənə uyğundur, yox. Xətt çək bunun üstündən. Bu şey mənə uyğundur, təsdiqlə. Bu artıq səhvdir. Ya bir şeyə inanacaqsınız, ya da ki təsdiqləyəcəksiniz hamısını, düzdür? Ya da ki bir dəfəlik inkar edəcəksiniz. Yox, necə? Məntiq olmayan sonra niyə təsdiqləməliyəm? Tarixin dövrləri tarixi bölünmür. Siz, dünya tarixindən tarixi kimdən öyrənirsiniz? Keçmiş, amma yoxsa qədim dünya tarixi deyir ki, qədim dünya tarixi deyir ki, şeydir. Ümumiyyətlə qədim dünya tarixində Yusif peyğəmbərin adı çəkilməyib. Açıq dedim deyə tarix oxumusun da Sovet dövründə. Nə Yusif dünya nə olsa, bəli. Yusif dünya tarixi mənbə yoxdur. Ümumiyyətlə qədim mənbə yoxdur. Mənbədə heç kim adı çəkilmir. İsa'nın İsa Məsih'in yaşı tarixdə yaşadığı ilə bağlı. Tövrat İncil. Yəni təsəvvür edin. Prometey əfsanəsi və Prometey adlı adam olub. Amma Yusif qarışdırmaya. İndi gələn mövzumuz əgər olsa, orada mən elə onu sual vermək istəyirdim ki, primat dediyiniz, insan başlanğıcı deyirsiniz, primat dediyiniz, bir kütləvi qəbristanlıq heç yerdə yoxdur. Yəni bir dənə, iki dənə filan Yunanistanda filan yer tapıldı, filan kütləvi qəbristanlıq yoxdur. Məsələn, indi insanların kütləvi qəbristanlığı var. Yox, siz fosil, biz, bax, məsələ burasındadır. Aha. Fosil qalıqları tapılmasına gəlirsiniz. Yəni kütləvi qəbristanlıq, primatlar, dəfn etmə primatlarda başlamır ki. Dəfn, amma siz dəfn etməni qəbul edirsinizsə, 7000 ildən əvvəl bəs ortaya çıxan, deyək ki, kümbəzlər halında olan qəbirlər var. Bunları da qəbul edirsiniz mi? Dedim bayaqlar. Biz öz adımdan qalmaqçı varlıqların olmasını qəbul edirik. Məlim, amma varlıqçı insanlar. Yox, canlı varlıqdan deyirik. Yoxsa insan olaraq yəni ki... Tarih abi, bir şey soruşmaq. 7000 il nəyə əsaslanaraq yəni? Bir onu əsasən... Tövrata əsaslanaraq. Nəyə əsaslanaraq 7000 il deyilir? Tövrata əsaslanaraq. Yox, yox, yəni... Yox, sırf hansı, yəni... Hansı şey peyğəmbərlərin, nəsil, yəni peyğəmbərlərin şəcərisi var, nəsil şəcərisi gedir Adəm peyğəmbərə çıxır. Məntiqi cəhətdən də o cürdür. Və nəsillərin də sayanda gedib çıxır, yəni Adəm əleyhissalama. 7000 il idi, yəni ona əsaslanmış. Yəni 7000 yaş boyu hansı peyğəmbər neçə il yaşayıb? 7000 il nəyə səhv faktiki olaraq əsaslanmır? Yəni, bizdə ki, yəni yazılı dəlillər, bilə, bizdə belə dedilər, nəqli dəlillər. Nəqli dəlillər etibarlı. Bizim üçün etibarlıdır, amma əlbəttə ki, biz o, yəni yenə deyirəm, əgər məsələn ora varsaq tarixin içinə Adəm əleyhissalam vardı. Bir-birinə zidd olan məsələlər də var. Yəni bir İslam alimidir ki, tutalım ki, Adəm əleyhissalamın övladları necə yaranıb? Yəni Adəm əleyhissalamın sizə bacısı ilə qardaşı evlənməyəcək ki, necə yaranıb? Mən onu deməsəm. Yəni qədim tarix barədə İslamın dəlillərinin içində də ixtilaf var. Yəni mən bunu inkar eləmirəm. İslam alimləri hamılıqla demirlər ki, Adəm əleyhissalamın oğlu qızı ilə evləndi. Yox. Alimlərin bir çoxunun rəyi budur ki, Adəm əleyhissalam övlad bəli. Məsələ burasında tarix də dəqiq deyil. Yəni bu adi məsələ. Əlbəttə bəs bir zadı mən də bunu deyirəm ki, o dəqiq deyil o şey. Amma Allahın varlığından söhbət getmir. Yox, Allahın varlığı məsələ. Gəlin Allahın varlığına qayıdaq. Bax, Allahın varlığı. Ümumiyyətcə bunu Allahın varlığı demir. Çünki Allah müəyyən bir konsepsiya, Qurana əsaslanan bir. Allah adı harda? Qurandan başqa bir yerdə varmı? Ya ondan qabaqçı kitablarda vəsait. Yox, ondan qabaqçı da bir hədislər. Yahova və ya da digərləri. Tanrı, göyçüklər, o birlər Tao deyir, başqa birisi nə bilim Thor deyir. Aristotelin yəni ki, hərəkət qanunlarını bilirsiniz. Deyək ki, ona görə ki, hərəkət varsa, hərəkətə deyək ki, təkrar gələn bir varlıqdır. Buna İslamda hüdusi dəlil deyirlər. Düzdür? Elmi fəlsəfəçilər isə buna kozmoloji dəlillər deyirlər. Yəni, Tanrının kozmoloji dəlilləri. O da nəyə götürür əsasən? Deyir ki,
bir şey səbəbsiz ola bilməz. Hər şey özündən əvvəlkinin səbəbi, o bir şeyə özündən əvvəl bir şeylər səbəb olmuşdur. Səbəb nəticə əlaqəsini sona qədər apara bilmərik. Ona görə də bir dənə varlıq mütləq ki hər şeyin başlanğıcını verir. Bu Aristotelin məntiqinə gəlir. Amma burada Aristotelin həmin o iddia elədiyi ki kainatı yaradan səbəb, bunu Allah adı deməyin, çünki Allahdan söhbət getmir orada, bunu, və ya da Yahovadan adını söhbət getmir, ilk səbəbdən gedir. Həmən o ilk səbəb, baxın, elm o ilk səbəbi bilirəm demir. Heç bir zaman. Çünki elm həmən o bilmədiyi bir şeylərə, onun o işçisi... O özü də bir taktikadır, bilirəm deməyi də bir taktikadır. Axı sual veriləndə ki, yaxşı, bilirəm demir axı, məsələn, səbəblər bilmirə bağlıdır. Məsələn, Big Bang kainatın Big Bang ilə yarandığını bilirik. Siz deyəcəksiniz ki, Big Bang-i Allah elədi və ya da başqa biri Thor elədi deyəcək, başqa biri fərqlidir. Mən də deyirəm ki, bilmirəm. Niyə bilmirəm? Çünki mən qarnımdan danışmağa xoşlamadığıma görə və uydura bilmədiyimə görə. Düzdür? O zaman mənim çünki metodum ancaq müşahidə test təcrübəyə dayandığına görə mən də ona uyğun test təcrübə verirəm. 5 nəfər sırayla dayanıblar. 5 nəfər yolda sırayla dayanıblar. Bu birinci nəfər deyir, ikinci nəfər qaçsa mən qaçacağam. İkinci nəfər deyir, üçüncü nəfər qaçsa mən qaçacağam. Dördüncü nəfər deyir, 5-ci nəfər qaçsa mən qaçacağam. 5-ci nəfər də deyir, 1-ci nəfər qaçsa mən qaçacağam. Bunlar bir-birinə bağlı deyil. Bağlıdır. Bir səbəb nəticə əlaqəsinə görə deyirsiniz? Bəli. İndi gələm kvant fizikasına. Yox, qurtarmamışam hələ də. Hə, buyur, buyur. Yaxşı. Birinci nəfər bağlıdır ikinci, üçüncü, üçüncü, dördüncü, dördüncü, beşinciyə. Beşinci də bağlıdır birinciyə. Bəli. Deməli, onun səbəbi nədir? Aha, indi baxın. Əgər birdən bunlardan biri qaçsa, bunlardan biri qaçsa, bu nə deməkdir sizcə? Hamısı qaçacaqdır onda? Yox, biri qaçsa nə çıxır ortaya, məntiqən nə çıxır ortaya? Yəni bu səbəb nəticə əlaqəsi pozulur. Bunlar bağlıdır, söz yox. Bəli, pozulur əlaqə. Deməli, ayrı bir qanun var. Deməli, bir ayrı qanun var ki, bunlar qaçdı. Yəni, ayrı nəfər arxadan, məsələn, belə deyək, tapançayla atdı, qaçdı. Təkan verdi, qaçdı. Təkan verdi. Deməli, bunların qanununa tabi olmayan, bunların qanunundan kənarda olan bir qüvvə olmalıdır ki, bu aydın. Qaçış baş versin. Yaxı, mən aydın qaçış. Qutarmadım, özür istəyirəm. Baxın, bu 5 nəfər qaçmağın, yəni 5 nəfər dayanıb sırayla, bunlar hamısı bir-birinə bağlıdır qaçmağı. Və biri qaçsa, o birisi qaça biləcək. Lakin bir-birinə bağlı olduğuna görə heç biri qaçmır. Amma əgər biri qaçıbsa doğrudan, qaçıbsa, deməli mütləq bir ayrı bir qanun var məsələdə. Baxın, eyni bu qanunu tətbiq edirik həyata. Baxın, görür, hər şey bir-birinə bağlıdır. Bitkilər, oksigenə, oksigen, falan şey, günəşə, ora, bir-birindən gedir. Bunları hamımız qəbul edirik. Siz də, biz də. Aha, biz indi görürük ki, başlayıb həyat. Həyat o şey var. Bəli. Yəni qaçış üzrə olub, deməli kimsə start verib də. Yəni bizim məntiqimiz bundan ibarətdir. Baxın, siz biləsə yoxsa nə isə. Mən ora gəlirəm bilirsən. Yəni elmi tərəfdən yox, determinist fəlsəfə deyirlər buna. Hər şey səbəb nəticə əlaqəsində onlar deyirlər ki, bax Newton fizikasında belə bir şey deyilirdi. Newtonun bilirsiniz hərəkət qanunları haqqında deyirdi ki, bir bilyard topunun, yəni vurduğumuz bilyard topunun digər bilyard topuna dəyəcəyi vaxt, onun bir an T vəziyyətini bilsək, əvvəlcədən bilsək, onun hara gedəcəyini və hansı mövqəyə alacağını bilə bilərik. Newton fikirləşirdi ki, deyirdi ki, bu nəyə göstərirdi? Bir şey, deyək ki, hər şey bir-birinin səbəbidir. Newton buna görə də deyirdi ki, biz bunu deyir, bir an, əgər kainatdakı olan bütün fundamental qaydə və ya da bütün maddələri bir anlıq onların deyək ki, teyanlı bilsək, düzdür, o zaman bunun gələcəyi də bilə bilərik. Səbəb-nəticə əlaqəsini qurur burada. Newton bunu deyirdi ki, biz eləyə bilmək. Newton inanclı bir insan idi da, bilirsiniz ki. Amma gəlin deyək ki, xristiyan idi. Bunda, amma inanclı biridir. İnanclı biridir, bəli, inanclı idi. Newton dedi ki, amma nəyə inanırdı, mən sizə deyəcəm ona. Newton dedi ki, biz insan olaraq bunu görə bilmərik, amma əgər bir səbəb varsa, gələcəyi və bütün hər şeyi bilir, əvvəlcədən o maddələrin bütün hərəkətlərini bilirsə, deməli o gələcəyi də görə bilər və gələcəkdəki prosesləri də bilə bilər. Bu isə ona görə tanrıydı. Ancaq 20-ci əsrdə kvant fizikasını inkişaf elətdirəndə Newtonun bu şeyi kainatın təməli ilə bağlı yanlışlandı. Niyə? Heisenberg deyir ki, bir elektronun mövqeyini bilsəz, sürətini bilənməzsiniz. Sürətini bilsəz əgər ölçsəz, düzdür, mövqeyi bilməzsiniz. Çünki bunun istənilən nəticələri qeyri-müəyyəndir. Məsələn, kvant dalğalanmaları, Lawrence Krauss kimi fizik var, Lawrence Krauss'un heçlikdən bir kainat adlı bir kitabı var, mən istədim sizə onu oxuyasın. Yəni ki, ateist olmana baxmayın, yaxşı bir fizikdir, yəni onu oxumaq olar. Mən özüm Molla Sədr Anzadə oxuyuram. Yəni məsələ orada deyil, obyektiv olmaq lazımdır. Orada deyir ki,
kvant dalğalar, məsələn, kvant dalğalanmaları bu gün elmdə qeyri-müəyyəndir. Yəni səbəbsiz baş verə bilər. Çünki elektronun mövqeyi, elektronun mövqeyinin, məsələn, deyək ki, sıçramalar var da, sıçramadan əvvəlki vəziyyət və əvvəlki sonrakı vəziyyət. Onun arasında hər hansı bir səbəb-nəticə əlaqəsi qura bilməzsiniz. Yəni ki, bu nəyi göstərir? Kainat determinist deyil. Təməl olaraq indeterminist, yəni ki, hər hansı bir qeyri-müəyyəndir. Müəyyənliyə dayanmır. Yaxşı, o başlanğıcı Laplace yəqin ki, bilirsiniz. Laplace bununla bağlı bir dənə hipotez yaratdı. Laplace'ın şeytan hipotezi də bundan alındı. Bu şey Newton fizikasına dayanırdı. Onu isə biz kvant fizikasında görə bilmirik. Mümkün də deyil bu şey. İndi siz deyirsiniz, səbəb-nəticə arqumenti. Məsəl üçün siz deyirsiniz ki, hər şey bir şeyin səbəbidir. Və Tanrı hər şeyin səbəbidir. Artıq hər şey bir şeyin səbəbidir deyib, Tanrı səbəbsizdir dediyiniz zaman hər şey bir şeyin səbəbidir arqumenti çürüyür. Çünki Tanrı da səbəb olmalıdır. Tanrı səbəb olsa o da Tanrı deyil. Yəni yox, biz məsələ... deyirik ki, səbəb olmayan bir varlıq gəlir bu. Bunlardan olmayan bir varlıq. Gəlin bura kozmoloji arqumentləri bilirəm. Burada yazmağa yeri yoxdur. Yazaq burada. Məsələn, deyək ki, hər şey bir şeyin səbəbidir deyirik. Düzdür. Bir öncəkindən əvvəl. Mən səhv dedim. Tanrı səbəbdir ya. Yəni son səbəbdir, ilk səbəbdir. Yox, son səbəb necə son səbəb? Yəni ilk səbəb. Əgər biz Tanrının son səbəbi kimi nəticə deyil Allah. Yox, yəni biz deyirik ki, hər şeyin bir səbəb olduğunu götürürük. Bax, bu telefon həm səbəbdir, həm nəticə, həm nəticə. Bəli. Və özündən əvvəlki şeylərin istehsal baxımından nəticədir, amma mən danışıram səbəbdir. Yox, o arabaçı vasitə səbəbini qoymayaq. Mən deyirəm ki, məsəl üçün bir canlı strukturuna götürək, düzdür, bir canlı strukturuna. Biz bioloji təkamülə baxanda, məsələn, bu gün abiogenezin indi o tutarlı bir arqumentlər olmadığına görə mən onlara girmirəm. Elm adamları belə hələ o mövzuda ixtilaflıdır. İlk hüceyrədən bu zamana qədər izah edirlər ki, məsələn, götürək nəyə götürək? Konservatorlar ilk atalarımızdan bu zamana qədər deyək ki, canlılar necə inkişaf elədi? Həmin o səbəb-nəticə əlaqələri var, baxaram. Həmin ondan bugün gəlib bizim deyək ki, bu gün bir də oturub müzakirəmizə qədər uzada bilirlər. Ancaq məsələ burasındadır ki, kainat haqqında deyirsə gəl bu şeyə ki, hər şey özünün bir öncəkini bir şey özündən əvvəl şeylə ona səbəb olmuşdur. Hər şeyin bir səbəbi var arqumentini götürüb Tanrının səbəbi yoxdur dediyiniz zaman artıq hər şeyin bir səbəbi olar arqumenti tutarsız olur. Nəyə əsasən? Sizin dediyiniz əsasən? Yox, mənim dediyim əsasən mən deyirəm. Hər şey ki, hər hansı bir qüvvə olmalıdır ki, bu səbəblər xoda düşsün. Yox. Niyə olmalıdır? Bax, məsəl üçün. Niyə olmalıdır? Onun üçün artıq yaşayış var ona görə. Yəni artıq bu qaçış baş verir. Qaçış baş verirsə mütləq kənardan bir. Aydın. Əgər səbəb var. Allahın. Biz onu dedik ki, bunlardan asılı olmayan bir səbəb olmalıdır. Bunlardan asılı olmayan bir səbəb. Həyat var ona görə. Yaşayış var. Yox. Hə, o ayrı məsələdir, əhsən. Gəlib çıxdınız ki, 5 dənə tanrı var. Bu uzun ayrı məsələdir. Məni kimsə var. Əgər hər şey... Əgər 5 dənə... Əgər iddia olunursa ki, 5 tanrı var, üzr istəyirəm, əgər iddia olunursa ki, 5 tanrı var, biz də deyirik ki, yaxşı, bura qədər gəlib çatdıq ki, deməli bir tanrı var, 5 dənə tanrı var, bura qədər, aha, indi bunu müzakirə edirlər ki, 5-li yoxsa 1-li, bu ayrı bir mövzudur. Amma bura qədər gəlib çatdıq ki, yaxşıdır. Əgər bütün hər şeyin səbəbi tanrı kimi götürürsə, niyə görə təbiətin özünü götürə bilməli, kainat özünün səbəbi kimi götürə bilməli? Məsələn, tanrı özünün səbəbidir, düzdür? Tanrının hər hansı bir şey yaratmayıbdır. Tanrı özü deməli ilkdir, ilk səbəbdir. Yəni özü, başqa şeylərin səbəbidir. Kainat özü də özünün səbəbidir. Tanrının hər hansı bir səbəbi varmı? Xeyr. Bəs təbiətin və kainatın səbəbini niyə axtarmalıyıq? Yəni bunu mən bilmək istəyirəm. Niyə axtarmaq? Çünki orada yaşayış var. Yəni artıq o səbəblər silsiləsi ki, bir-birindən asılıdır. Bunlar hərəkətə keçibsə, bunu bir hərəkət gətirən var. Biz bunu deyirik. Bu məntiqdə. Yəni heçlikdən Tanrının özü hər halda heçlikdən yaranmayıb. Bunu belə götürək. Biz deyirik həmişə olub. Kainat yaranmış o da Tanrının hər hansı bir məkanı varmı? Əgər məkan varsa onun bir ölçüsü var. Hər bir ölçüdən də böyük bir ölçü var. Ona görə Tanrı və məkan nədir? Tanrı məsəl üçün mələklərlə danışdığını deyir. Bəli. Siz bunu hansı mənada götürürsünüz? Hə, biz yəni demirik ya, dillə danışıb. Yəni biz ki danışmağa başa düşürük, Allah da bizim başa düşdüyümüz kimi deyir danışır. Yəni Allahın iradəsi ilə Allah. Məsələn Quran-Kərimdə belə bir şey var, ayə var. Hansı surədə ayədir? Orada deyir ki, Allah mələkləri 3-4 qanadlı yaratdı. 3-4 qanadlı yoldasını heç bilmirəm. Siz Quranı oxumamısınız? Yox, yerin deyim. Ola bilər tərcümə edəsiniz, 3-4 qanaddır. Biraz əvvəl siz mənə dediniz ki, Adəm
oğullarından söhbət eləmir. Mən istəyirəm sizə... Duadın oğullarından söhbət gedir. Qabilin, Qalibin, Qabilin, Habilin döyüş səhnəsi belə deyək, mübahisəsi. Qur'an mələklərin qanadı haqqında yazır mı? Məhətlə yoxsa? Deyirəm ki, bunu saxlayaq ayrı bir mövzu. Çünki bu bizim özümüzdə tamam kənarlı. Onun sıra mövzumuz kənarlaşdı. Yox, bu elmə gəlib çıxacaq. Açığını mən bilirəm ki, Taril bəy nədən eləmək istəyir. Qanadlı bir mələklər maddi aləmdədir, yoxsa maddi aləmdə deyil? Maddi aləmdədir. Nədir? Maddi aləmdədir. Amma özləri metafizik varlıqdır. Yəni tam anlamadım. Maddi aləmdə olub metafizik varlıq ola bilməz axı. Elm yəni heç bir ruh maddi aləmdə də bu metafizik varlıqdır. Bunu. Pasistə şan. Yəni cinlər özü metafizik bir varlıqdır, amma maddi aləmdədirlər. Metafizik varlıq qəbul edirsiniz cinləri? Yox, mən cinləri ümumiyyətlə inanmıram. Metafizik varlıqlarına ehtiyac yoxdur. Yox, metafizik bir varlıqlar da bu maddi. Yəni mən bir şey başa düşmürəm. Maddi bir şey ola bilərmi metafizik bir varlıq? Məsələn, bu gün Karlsonu iddia edirik ki, məsələn, Superman deyilən bir şey varlıq. Yox. Mən metafizik deyirəm. Necə? Superman bizi qəbul edir. O da bir metafizik varlıqdır. Ola bilər metafizik. Hulk olsun. Yəni olmağını, var olmağını siz qəbul eləməməyiniz onun varlığı, yoxluğu mənasına gəlmir. Aslında eyni iddianı biz de deyirik. Kiminsə nəyisə qəbul eləməsi, onu eləməməsi. Deməli, Superman'ın cinin varlığı qədər eyni məntiqə. Sadəcə biz məntiqlərin sırası var bizdə. Yəni, İslamda məntiqin sırası var. Biz, o zaman gəl, zəmsi belə qoyaq. Cinlə Superman. Aha. Eyni şeydir yoxsa? Xeyr. Niyə? Çünki cini Allah təsdiq eləyir, amma Supermanı Allah təsdiq eləmir. Dəlil var mı? Dəlil. Mənim üçün var. Məli, yəni mən subyekti qaldım. Yəni eyni sözü mən də deyə bilərəm. Əgər subyektə yönəlir, sizə hansı elm onu demir. Yox, elm deyir, yenə elmi qabaq deyir. Elmin içində çox şeylər var. Ha, məsələn siz deyirsiniz ki, məsələn Qabil və Habil haqqında Quran-Kərimdə ayə var. Var. Mayda surəsi 27-ci ayədən başlayır orada. Var. Qanadları, məs mələklərin qanadları haqqında məsələn. Oxuyun ayəni biləyəm. Məsələn Səhmət olmasa onu yazılır mələklərin qanadları. Mən tapa bilərəm burada istəyirəm. Sadəcə, məndə Quran kəlimi yoxdur. Sadəcə, mövzumuz o deyil. Yəni, mən deyirəm ki, hələ mövzumuzu bitirməmişik. Biz deyirik ki, danışırıq metafizik varlıqlar barədə. Sonra deyirik ki, deməli... Sırf mən bir şeyi xahiş edim, yenə sorsun. Mən sualım budur, xahiş edəm, tarihim əlim ona cavab. Məntiq elmini. Elm kimi tamamilə elm kimi qəbul edirik. Fazil bir şey soruşum sizə. Bizə şey. Tarif xahiş edirəm. Sizə mən özüm dəqiqləşdirmək istəyirəm. Metafizikanın, yəni maddiyyatla, yəni birbaşa bağlamaq olar mı? Mümkün deyil. Metafizik. Yəni məntiq elmini başa düşdük. Məntiq elmini beləsinə maddiyyatla bağlamaq olar mı? Yox, məntiq elmini. Məsələn bu gün mələkləri məntiqlə maddiyyat olduğunu sübut etmək. Materializm. Bilmirəm məncə, amma yenə də sizdən soruşum sizə. İdealizm məqsədi də belə götürür. Düzdürmü? Siz idealistsiniz. Materializm deyir ki, maddə əbədidir. Konkretə yəni Loridir də deyir bunu. Sadəcə başlanğıcdır. Hə. Maddə ta əzəldən var idi, indi də var, həmişə də olacaqdır. İdealizm isə deyir ki, əvvəlcə ideya var. Düzdür? İdeyanın var olduğunu sübut eləməmişdir. Mənə sübut eləmiş. İndi mən sizə bir şey demək istəyirəm. Madem ki, deyirsiniz ki, ideya sübut olunur, ideya sübut olunur, o zaman bu həmən o ideyaların sübut olunma qaydaları bilsin nətərdir. Mən istəyirəm ki, özüm də gedəm o ideyaları sübut edəyəndə, yəni, başa düşürsün nə deyəm. Məsələn, necə ki, siz deyirsiniz ki, elmi dəlillər var, cinin elmi dəlilləri, şeytan elmləri. Mən də gedib onu təcrübə eləmək istəyirəm. Mən də bilmək istəyirəm ki, məsələn, bu proses var, məsələn, bunu laboratoriyada mı edirsiniz, yoxsa hər hansı bir yerdə. Mən də gedib onu oturub başlayıb, cinlər haqqında yəni. Mən demədim ki, onlar laboratoriyada təcrübə olunur. Mən deyirəm ki, metafizik dəlillər məntiqə əsaslanır. Yox, subyektiv iman deyil. Məntiqə əsaslanır. Necə ki, məntiq elmi var, dünyada məntiq elmi işləyir. Yaxşı, mən onunla da qəbul edirəm. O məntiqi qayda nədir ki, mən gedəm deyək ki, məsələn, siz hansı məntiqə əsaslanaraq nirvananın olmadığını iddia edirsiniz? Yenə nirvana gəlir. Yəni, bir kəlb dinlərdən söhbətlə getmək lazım. Tarih bir şey xahiş edirəm, bir şeydən uzatmayaq, gəlin, o cəhətdən uzatmayaq. Mən bir istəyirəm Tarih bəylə sizlə başqa-başqa, tamam ümumiyyətlə, yəni şey cəhətindən başqa-başqa suallar deyim. Tam ümumiyyətlə ayrı, həqiqətən də ayrı şeydir. Fazil bəy, gəlin belə bir şey deyim. Dinlər İslam dinindən sırf danışan, başqa dinlərin də hamısı öz bölün, arasında bölünür. İslam hal-hazırda neçə firqəyə, neçə hissəyə bölünür? Neçə cür var, yəni ki... Yəni, mən bildiyimə qədər 40 neçə ədəd... Bəli, yəni çox firqələr var. Bölünür. Yəni, səbəb olaraq, başlıca səbəb olaraq bu nədir? Burada çoxlu səbəblər var. Biri budur, yəni xarici qüvvələr həmişə təsir edib ki, İslamda parçalanma olsun. Yəni, ən böyük budur. Sünni Şiə məzhəbləri, bunlar tarixidir. Yəni, bunlar bir-birindən yenə də... Daha ilk bölünənlərdir.
ilk bölünənlərdir və təbii bölünmədir bu. Yəni bu deməzdim ki, hansısa bir xarici qüvvə bunu eləyirdi. Bu sırf demək daxili bölünmə oldu. Peyğəmbərindən sonra, hə, peyğəmbərindən, İslam peyğəmbərindən sonra sırf belə deyək, mübahisələrin nəticəsində deyək və ya biraz belə deyək, insanın öz nəfsinin üstələməyi nəticəsində, nəfsini qabağa verməyi nəticəsində, amma buna baxmayaraq yenə də əhli sünnə və əhli şiə məzhəblərində, məzhəblərinin əqidələri çox şeydə birdir. Sadəcə bəzi şeylərdə, bəzi əqidələrdə bunların fərqi var. Bu, yəni mən həmişə sələflərlə mi eynidir sizcə? Yəni bu da yəni müsəlmançılıq İslam'a aiddir. Hal-hazırda alimləri bir-birinə qardaş deyirlər və əmr edirlər ki, əhli sünnə əhli şiə bir-birini qardaş bilsinlər və bir-birinə qarşı belə deyək, təhqiramiz ifadələr işlətməsinlər. Bu belə. Amma başqa məzhəblər ki, sonradan çıxıbdır. Bəli, bunların bəziləri imamətin dövründə olub. Məsələn, tutalım ki, hansısa bir imamın imam olacağı bilinəndən qabaq o onun atası olan imamın başqa bir uşağı özünü imam elan edir. Məsələn, İsmaililər deyilən bir şeydir. Yəni imamlar kim tərəfindənsə seçilmiş deyil. Yəni ki, Allah tərəfindən seçilmiş var bunlar. Quran-ı Kərimdə ayəsi var. İmam barədə Quran-ı Kərimdə ayə var. Neçə dənə ayə var? Bəli, yəni onlar haqqında. Yəni mən bunu tamaşaçılar da bilsinlər. Çox insan elə bildilər. Ona görə yəni soruşmasın. Çox insanlar haqqında yəni bir. Bəli, çox insanlar elə bildilər ki, İsa əleyhissalamdan Allahla əlaqə kəsildi. Ona görə Məhəmməd əleyhissalamı qəbul eləmədilər. Və çox insanlar da elə bildilər ki, Məhəmməd əleyhissalamla Allahın əlaqəsi kəsildi. Bəli, vəhiy kəsildi. Vəhiy olmayacaq. Amma Allahla əlaqə kəsilmədi. Quranın ayəsi var bu barədə. Mübarək deməli Nisa surəsinin 59-cu ayəsi. Bəli? Yox, o belədir ki, hər fərdi olaraq hər kəs. Bax, o sonradan çıxan bir şeydir. Onun da ardıcılları var. İmamət var deyə soruşursunuz. Əbdül Vahabın ardıcılları var, İsmaillərin ardıcılları var. Bəhullar bilirsiniz kimdir? Bəhailər yox, onlar sonradan çıxan bir məsələdir. Amma əgər imamət bəhsindən soruşursa, deməli, hörmətli aparıcı ki, deməli, imamət Allah tərəfindən seçilib insanlar tərəfindən Quranda ayəsi var. Biz sırf imamların yəni seçilməsi təmiz, yəni o cəhətdən. Var, ayə var. Ayə buyurur ki, Nisa surəsi 59-cu ayə. Ətiyullah Allaha tabi olun. Yəni İslami məsələlərdə, suallarınızda, İslami hökmlərdə namazı necə qılın, orucu necə tutun filan halda necə olun? Allah təala buyurur. Ətiyullah Allaha tabi olun. Ətiyur Rəsul peyğəmbərə tabi olun və ulil əmri minkum aranızda olan əmr sahiblərinə tabi olun. Bunu soruşmaq, əmr sahiblərinin seçilməsi, yəni kim tərəfindən seçilir? Bu artıq əmr sahiblərini insan öz məntiqi ilə də tapa bilər ki, bunlar kimlərdir, nə ilə? Baxın, sıraya fikir verin. Allaha tabi olun. Allah necə bir varlıqdır bizim nəzərimizcə? Ən elmli və ən pak bizim İslam nəzəri ilə. Ən elmli və ən pak. İkinci, Ətiyur Rəsul peyğəmbərə tabi olun. Peyğəmbər də ən elmli və ən pak. Əlbəttə peyğəmbərliyə seçiləndən sonra Allah elm verdi. Peyğəmbərlikdən qabaq Allah ona elm verməmiş. Heç bir peyğəmbər savadlı olmayıb. Bunu mən belə rahat deyirəm. İslama görə heç bir peyğəmbər əvvəlcədən savadlı olmayıb. Çünki onlar savadlı olsaydılar, deyəcəklər ki, bu elmi vardı, onun üçün bu kitabı gətirdi. Özündə yazılmış. Bəli. Peyğəmbərliyə seçilən. Aha. Deməli Allah da savadlıdır. Yəni elmlidir, ən elmlidir, ən birincidir və pakdır. Peyğəmbər də elmdə ən birincidir və pakdır. Aha, Allah üçüncüdə deyir, əmr sahiblərinə tabe olun. Suala fikir verin. Bəli. Ola bilərmi üçüncü tabe olunmalı şəxs savadsız olsun? Və ya napak olsun. Yəni onu bu gün enişdəyim, bu gün enişdəyim məsəl üçün bir şey deyək. İslam'a görədir, bu İslam'a görədir. İslam'a görədir. Bəli. Sırf İslam'a görədir. Bu gün qardaşlara görədir. İslam sırf İslam adət ənənəsini, İslam qaydalarını daha dəqiq bilən ikinci bir. Bu gün Xameyni belə deyək də, biz onu imam kimi qəbul edə bilərik. Hə, yəni niyə yox yəni səbəbi? Yəni söz yox. Və İbn Sinanı məsəl üçün çox elmli, savadlı bir alim idi belə deyək də. Mətləbdən kənara çıxdım, amma yenə mən suala cavab verəcəm. İmamlar mövzusuna necə girməyə? Yox, onu sadəcə çünki yox, amma axır hissələr, çünki maraqlıdır bəzi şeylər. Həm də bir çox adamın bilməsi lazım olan mövzudur. Açığın deyim nəyə görə? Bir çox Azərbaycanda təzə-təzə belə deyək də dindarlaşan şəxslər var ki, həddindən artıq olaraq ifrata vurulur. Yəni mən onu fazla önəmli saat yarım bizim söhbətimiz olub o barədə. Mən onun həqiqətən də eşitmələrini istəyirəm ki, bunu bilsinlər ki, bu qədər ifrata varmaqla bunu eləyəndə belə, hətta yəni din daxilində bunu eləsə belə faktlarla danışsın. Yoxsa bu gün götürdü. Məsəl üçün mən bu yaxınlarda açığım deyim, biri yazmışdı ki, öküzün belində siz yəqin oxucu, öküzün belində və yaxud da buğanın keçən rəstə dediyim balığın belində məsələsini. Ona görə deyib ki, dünya fırlanır, balıq bürcündə durur. Bir şey fikirləşmir ki, buna balıq bürcü deyən belə bu elm deyir. Buna desə ki, dana bürcü, sən onda səhv olasan, Qurandan səhv çıxarasan. Və ya bunu çinlilər deyib vaxtı ilə bürcləri, sən bugün götürüb ona ad qoymuşsan.
bu mövzuları, yəni istəyirdim ki, ümumiyyətlə bilsinlər. Birinci, ən birinci önəmli bu dördüncü mövzu budur. Əksəriyyəti Quranın özünə və Quranın tərcüməsinə əsaslanır. Hətta dindən kənar, heç dindən xəbəri olmayan insan deyir, Quranda filan şey var, Quranda filan şey yoxdur. Bu gün Ziya Bünyadovun tərcüməsi bəli, yox, nə qədər yəni, real qəbul edilir? Tərcümə realdır. Amma Quran-ı kərimə, təkcə Quran-ı kərimə əsaslanmağın özü tamamilə İslam'a ziddir. Quran-ı kərim özü buyurur. Nəcm surəsi 3-4-cü ayə. Və mən yəntiqü ənil həvə. Peyğəmbər sizə öz özündən söz deməz. İn huvə vəhyun yuhə. Nəyi ki ona vəhy eləyirik, onu deyir. Peyğəmbər. Quranda. Hə, yox, Qurana aid demir təkcə bunlar. Deyir, Quran, Peyğəmbər nə ki deyir, vəhiydir. Quranın ayəsidir bu, bəli. Nəcm surəsi. Yəni hədislərə gəlir, çıxır da. Hədislərə çıxır, deməli, təkcə Quranı qəbul edə bilmərik. Əgər biz təkcə desək ki, nə ki İslamda var, Qurandadır, onda, məsələn, ölünü kəfənə bükürlər. Kəfən haqqında Quranda heç bir ayə yoxdur. Ölünü bastırmağın bir forması var ki, belə yerə qoyulmaz. O yoxdur Quran-ı Kərimdə. Yox, bu hər ölkədə məsələn hər şey qüsl ölü meyiti qüsl eləməyin forması var. O yoxdur. Biz coğrafiyada yaşayırıq. Bu coğrafiyada o bizə keçib bu məsələlərin əsas kökü bundadır. Bəziləri ancaq Qurandan yapışıb və hədisləri kənar elədi. Xeyr, hədisləri kənar elədisə İslamdan danışılmır. Amma bir çox hədislər var ki, Buxari, Təbərin, Razinin hədisləri yox, yazılı şəkildə 100 illərlə bu gəl. Onun yalan olduğunu bu gün oturub bir də eləməyimiz bizim nə qədər doğrudur? Məncə deməli hədis elmi var. Hədis elmi var. Hədis elmi, hədis elmi ayrı. O ayrı. İslamın daxilində olan şeydir. Fazil bəy, sizə çox təşəkkür edirəm ona görə. Karim bəy, buyurun, əlavəniz varsa. Əgər biz həqiqətdən danışırıqsa, bu kitaba həqiqət deyiriksə, bunu burada üçümüz də oxuyanda eyni həqiqət kimi qəbul edəməliyik. Yəni gəlin qəbul edək ki, bu ümumi həqiqət deyil. Əgər ümumi həqiqət olsaydı, mən sizə məsələn Albert Einstein kainatın genişləri deyir. Əgər siz deyirsiniz ki, bu ümumi həqiqət deyil. Ümumi həqiqət isə siz onda niyə eyni başa düşmürsünüz? Onda yaxşı, indi mən deyirəm sizə. Əgər siz deyirsinizsə ki, bir şey həqiqətsə onu hamı qəbul eləməlidir. Sizin müdafiə elədiniz təkamül nəzəriyyəsini inkar edən o qədər Avropada alimlər var ki, inkar edəmirlər. Adını inkar edirlər. İnkar eləyirəm. İnkar edirəm. Mən misal göstərim, açın burada. Göstərim. Bu dəqiqə göstərim. Amerika Birləşmiş Ştatlarının yaradılış Kolumbiya ştatlarında, Kolumbiya ştatında yaradılış Center for Culture and Science. Aha. Açın, böyük bir universitetdir. Təkamül nəzəriyyəsini inkar edir. Amerika Birləşmiş Ştatları tərəfindən qurulmuş universitet deyil. Dövlət universiteti deyil. Mən bugün bu məsələni açmışam. Adında qoyulan həm science belə belə bir şey. Yəni elmi faktlarını inkar edir. Təkamül nəzəriyyəsi. Bir dəqiqə gör nə deyirəm sizə. Elmi faktları elm dünyasında bu günlər elm dediyimiz harada? Harvard'da, Cambridge'de, yüzdə Oxford'da, Yale kökücələr universitetidir. Və yaxud da ki, dərgilər çıxır orada. Bir dənə məsələn göstərəm, mən burada ingiliscəmdə yaxud girin buradan bir dənə baxım ki, görüm hansı dövlət universitetlərindən söhbət gedir. Mən bu günləri bura gələndə, biologiya dərsini yeni götürdüm, gəldim bura ki, bu da bizim təhsil naziri, dövlət tərəfindən təhsil olunmuş, yəni ki, biologiya, nasıl təkamül nəzəsidir. Amma kimsə bir dənə Harun Yahya, özünə pulu var, bir dənə universitet açır özünə, deyir ki, təkamülü inkar eləməklə. Və yaxud da mən gedim sabahlarım bir dənə universitet açır özümə, deyim ki, düz dünyacı universitetdir bu. Yerin kürə olmasını inkar edir. Bu, həqiqət olduğunu göstərə bilər. Dövlət universitetləri mənə adını deyin ki, orada inkar olduğunu, elmi dərgi göstərir mənə ki, mən çıxıma baxım. Məsələmiz bu deyil. Qaldı ümumi həqiqət məsələsi, əgər bu ümumi həqiqət olsaydı, ixtilaf da olmazdı. Bir, əgər bunu başqa hər insan oxuyub fərqli cür qavrayırsa, deməli, bu ümumi həqiqət deyil. Çünki Big Bang nəzəriyyəsini mən burada eyni cür izah edirəm. Bir Hindistanda eyni cür. Heç bir vaxtda bir şey gəlibsə, Doppler təsiri olmadan belə bir şey vardı deyə bilməz. Big Bang'in özünü elmi hesab edirsiniz. Əlbəttə elmi hesab edirsiniz. O zaman siz göstərin mənə məsələn ki, kainatın deyək ki, kırmızı sürüşməsi yanlışdır. Yəni məsələ o deyil. Məsələ odur ki, Albert Einstein deyək ki, xüsusi nisbilik nəzəriyyəsini mən burada sizə necə danışsam, İngiltərəyə getsəniz bir tələbə sizə eyni cür danışacaq. Hindistana da getsəz, Çinə də getsəz, eyni cür. Xeyr, yəni bu siz başqalarının adına necə deyə bilərsiniz? Yəni təkamül nəzəriyyəsini, təkamül nəzəriyyəsini əvvələ onu deyək ki, elə Darwin'lə də söhbətimiz olub. Təkamül nəzəriyyəsinin bir əsli var. Yəni əsl deməli Darwin nəzəriyyəsi, Darwin'in təkamül nəzəriyyəsi və sonradan siyasi cəhətdən onu inkişaf elətdiriblər. Siyasi cəhətlər o başqa şeydir. Olub və inkişaf elətdirə həm hal-hazırda da inşallah siyasi cəhətdən mən deyirəm. Mən siz əgər sosial darvinizmə danışırsınızsa, keçək. Albert Einstein deyək ki, məşhur düsturunu ortaya qoyanda atomu parçalayıb şeyə Yaponiya atmaq üçün eləmişdi ki. Kimsə siyasətdən istifadə etsə bu başqa məsələdir. Biz məsələn dini mövzuya gəlib istəyirsiniz.
Bax, siz deyirsiniz ki, parçalara bölünmüşdür. Sizin üçün əsl İslam konsepsiyası sizin yaşadığınız İslamdır. Çünki əgər elə bilməsəydiniz, orada ola bilməzdiniz, düzdür? Yəni, çünki siz bilsəniz əgər sələfi əqidəsi doğru həqiqətdir, amma mən deyək ki, siz Cəfərisizdə bildiyimə görə düzdür. Nə? Şiyə əqidəsində. Hə, şiyə əqidəsindəyəm. Amma onlarınki düzdür. Ora keçməyim, elə bir şey ola bilərmi? Yox. Deməli, sizə görə ən düzgün əqidə şiəlikdir. Bir sələfi burada otursaydı, ona görə ən doğrusu oydu. Bir, deyək ki, Nurçu orada otursaydı və yaxud da bölünüb, hər cürə şiə əqidə sözü neçə dənə deyək ki, qollara... Yaxşı, dediyiniz dövlət üniversitelərində, təkamülü inkar edən tələbələr yoxdur. Bu, tələbə olmaq, mən məsələn, yerin kürə, mənim məsələn, yerin kürə o formasını inkar eləsəm, bu onun həqiqət olduğunu göstərir. Yəni, o insan... Bu nəzəriyyəni inşa bilətdirə bilər. Hal-hazırda da var. Yenə deyirəm, nəzəriyyə baxmaq lazım. İri bir məktəb var. İri bir məktəb var. Amerikanın içində iri bir məktəb. Ola bilsin dövlət məktəbi deyil. İri bir məktəbdir, universitetdir. Bəs mən də onu deyirəm ki, Harun Yahyanı doğru qəbul edə bilmək. Şans ki, Harun Yahyanı böyük ardıcılar. Baxın, burada bu əsl İslam konsepsiyası. Əsl İslam konsepsiyası deyirəm, bir şey yoxdur. Ona görə yoxdur ki, əsl İslam konsepsiyası sizə görə şiəlikdir. Məsəl üçün, siz bu günləri əgər bir təqlidçisinizsə, bilirsiniz ki, şiəlikdə təqlid etmə var, hansısa bir müridə və yaxud da bu şey. Onun qəbul verdiyi fətva və yaxud da hökmləri siz qəbul edirsiniz, soruq-sualsınız, çünki İslamə əsaslanır kimi gəlir. Amma bir sələfi onu qəbul edəməz. Siz, məsəl üçün, şeyx Albani deyək, sələfi alim, onun verdiyi hökmlərindən barışmazsınız. Və yaxud da ki, Ərəbistan modeli İslam var, İran modeli var, hətta Türkiyə modeli də deyə bilərik. Hərəsi fərqlidir, bir-birini heç vaxt qəbul eləmirlər. Yəni, bu qardaşlıq, mən görmüşəm, məscidlərə də girmişəm. Siz heç vaxt gedib Qaraçuxurdakı şeydə, Məkkədə namaz qılmamışsınız. Və yaxud da ki, elmlərdəki ilahiyyat məclisinə getməmişsiniz. Ya gedərsiniz Məşəddə Aydaşa, ya da Hüseyniyyəzədə getmiş olarsınız. Məsələ burasındadır ki, bunların hamısı bölünür və onlar üçün həqiqətdir. Əsl İslam konsepsiyası bu deməkdir. Mənim məzhəbim əsl İslamdır. Düzdür, o zaman neçə min cür İslam var? Neçə min cürə həqiqət kimi qəbul oluna bilər? Yəni, bir sələfi deyir ki, mənim, bəli, budur, əqidəm budur. Quranı bizim mənbə kitabımız bilirsiniz. Bizim. Yəni, İslamın əsas kitabı hesab edirsiniz. Quran-ı kərim özüdür. Əksərən, nəsə, lə yominun. İnsanların əksəriyyəti iman gətirməyəcək. Bəli. Bu nə demək? Amma kimin doğru olduğunu bilir. Deməli, əksəriyyəti iman gətirməyəcək. Quran bunu əvvəlcədən deyirsə... Sizdə bir dənə yaxşı hədis var deyilənə qədər ki, belə bir şeydir. Yəni, neçə isə firqələrə böləcək, onlardan biri cənnət. Siz düşünürsünüz ki, siz gedəcəksiniz. Yox, mən de düşünməklə deyil. Sələflər gedəcək. Demirəm, sələflər gedəcək. Siz yəni, əmin olmasanız, niyə bu inancdasınız, bu əqidədəsiniz? Yəni, mən araşdırıb gəlmişəm o nəticəyə. Onlar da araşdırıb. Hə, onlar da araşdırıb. Amma, məsələn, gələk üz-üzə, o olub da gəlmiş üz-üzə də olub. Mən baxıram. Gələk üz-üzə, məsələn, üz-üzə gələk. Tutaq ki, mən çox vaxt qaçıram mübahisədən, Amma üz-üzə gələk, amma elmi dəlillərlə. Bəs niyə biz üz-üzə gəlmirik? Məsələn, bir eləm adamı ilə mən niyə oturub burada? Sən nisbilikdə düz demirsən. O şey... Təkamüldə gələ bilərsiniz üz-üzə, çox adamla. Təkamülü, ümumi təkamül haqqında üz-üzə gəlmirik. Məsələn, antropologlarla, bəli, biologlar gəlirlər. Biz də ümumi Quran barədə üz-üzə gəlmirik. Yəni biz heç vaxt sələfi demir Quran yoxdur. İdeologiya olaraq, məsələn, kimsə gəl bura oturur. Yəni ayrı-ayrı mövzularda biz üz-üzə gəlirik. Siz niyə görə tamamilə qarışdırmısınız hamısını? Yəni biz deyirik ki, Allahın varlığı barədə biz heç bir sələfi və heç bir başqa məsələ üz-üzə gəlmirik. Və ya Quran-ı Kərimin Allahın kitabı olması barədə Məhəmməd əleyhissalamın Allahın peyğəmbəri olması barədə biz heç kimin üz-üzə gəlmirik. Yəni daha doğrusu müsəlman olan biri ilə üz-üzə gəlmirik. Amma xüsusi mövzular var ki, orada bir-birimizdən razı olmadığımız məqamlar var. Mən də onu deyirəm ki, baxın, mən yəqin ki, son olaraq bu son çıxışımda yəqin ki, danışıram. Ümumi dostlarıma deyirəm. Birincisi, heç bir zaman dinə inana bilərsiniz, amma din həqiqət ola bilməz. Mən öz subyektiv danışıram. Din mənə görə cəhalət yaradan ən birinci faktordur. Din başlayan cəhalətdə demirəm, amma cəhalət və ya da cahillərin çoxu dindən ortaya çıxır. Bunu biz hər tərəfli göstərə bilərik. Kainatımızda mən dinlər haqqında dinləri, dini kitabları, müqəddəs kitabları oxuduğum zaman orada mənim təhtəşurumda mı deyim, məhd ağlımda bir saqqallı kişi obrazı var. Yəni yuxarıdan bizim hər bir şeyimizi izləyən. Bunu bəlkə də insanların çoxu məndən razılaşacaqdır. Amma manipulyasiya ilə insanlar yox, elə deyil əslində başqa cürdür. Təhtəşurumuzda belə bir şey formalaşır. Kainatımız haqqında geniş biliklər öyrənmək lazımdır. Bu kainat o qədər böyükdür ki, Yəni, hesablamalar var ki, trilyondan çox, yəni kiçik qalaktikalarla bir yerdə böyük bir şey, deyək ki, kainatımız var. Hər qalaktikanın daxilində 300-400-ə qədər milyardlarla ulduz var.
Bizim həmən o yaşadığımız bu günəş sistemi o trilyonlarca qalaktikadan biridir, Samanyolu. Və hər bu Samanyolunun daxilində 300-350 milyard dənə bizim günəşimiz kimi günəş olduğu hesablanır. Və bizim planetimiz planetimizdir. Onun ətrafında dönən 8 dənə planetdən biridir. 6 milyon kilometr kənardan Hubble teleskopu çəkmişdi. Sadəcə olaraq bax bir dənə nöqtə boyda. Və bu qədər böyük bir izdihamın yaradıcısı olsa, varsa əgər, onun gəlib mənim deyək ki, donuz əti yeməyimi izləyib dəftərinə yazıb, o tərəfi öləndən sonra da məni günahlandırmaq və yaxud da ki, mənim deyək ki, 100 qram pivə içəcəyimi biraz əvvəl məntiqdən danışırdınız. Onu dəftərinə yazıb, sonra da cəzalandıracağına inanmaq üçün məncə məntiqsiz olmaq lazımdır. Mən belə düşünürəm. Yəni, mən özümdən danışıram. Bu şeylər ola bilməz. Kainatda bir yaradan varlıq varmı, yoxmu, bunu biz bilmirik. Elm adamları bilmirlər bunu. Mən də elm tərəfdən deyirəm ki, elmdə yaransa bir kainatı yaratdılar deyə, ümumiyyətlə elmdə yaranmaq deyilən bir şey yoxdur. Siz də bu şeylərə inanmaq. Biz aslında kosmos əsrində yaşayırıq. Biz planetimizə kənardan baxmış insanlarıq. Dinlər, coğrafi məkanlarla əlaqəli olaraq müəyyən 3000 il deyək ki, şeyə, o dinə inanırdılar. Bu günləri inanmırlar. Məsələ orasındadır ki, bunlar böyük bir zaman daxilində onsuz da varlığını itirəcəklər. Bunu biz görəcəyik, doğrudan. Amma ki, dünyada olan, məsəl üçün, hal-hazırda deyəsən 4200 din olduğu hesablanır. Biz sadəcə olaraq bunun 4200-ünə inanmırıq. Siz isə 4199-una inanmırsınız. Aramızda böyük rəqəm yoxdur, sadəcə öz dininizdən başqa. Məsələn, o qədər dinləri ki, inkar edirsiniz, əgər bu inkarçılıqdırsa, çünki inkarçılıq kimi hesab eləmirəm, sadəcə inanmırsınız, deyirəm buna. Başqa bir dinində sizin dininizi inanmamağı eynən sizin qədər doğrudur, həqiqətdir. Siz nə qədər, məsələn, xristiyanlıq... Qaldı ki, məsələn, qaldı ki, məsələ orasındadır ki, mən burada bizi yaşayan insanlara həmişə deyirəm ki, bir kitabı oxuyanda, istər bu Tövrat olsun, istər İncil və yaxud da ki, Quran-ı Kerim və s. bu danın təsirləri. Heç bir vaxt onu qorxu və sevgi ilə oxumayın. Çünki nə qorxunun, nə də sevginin həqiqəti ola bilməz. İstəndən aldı suallar verir. Süleyman qarışqa ilə danışa bilərdi, yoxsa yox? Musanın baston əcdahıya dönə bilərdi, yoxsa yox? Yəni, sual vermək lazımdır. Əgər sual verməsəniz, qorxu ilə oxusanız, o sizin üçün həqiqət olacaqdır. Qorxu ilə oxusanız, deyək ki, bir kommunistin kitabı da həqiqət olacaq və yaxud da ki, bir respublikasına və yaxud da ki, bir deyək ki, o digərinin kitabı da həqiqət olacaq. Ona görə istənilən halda sual verin. Thomas Jefferson deyirdi ki, sual verərək tapacağınız tanrı sizi daha çox tərcih edərdi. Nəyini ki, mühafizəkarcasına. Siz mühafizəkarsınız. Bütün insanların 90%, 80% mühafizəkardır. Amma qorxmaq lazım deyil. Və siz əgər geniş bucaqdan, kainat haqqında, ümumi canlılar haqqında bilgilərə sahib olandan sonra biləcəksiniz ki, primitiv dünya görüşlərinin hamısı. Onlar da zamandan bitəcək deyil. Deməli, siz o son dərsi bildirdiniz. İndi deməyələcək, belə başa düşürəm ki, əgər ki, yekunlaşdırdı. Buyurun, Fazil bəy, indi sizin... Yəni, öz fikirlərini bildirdim son olaraq. Tariyel müəllim, deməli, İslam dininə tabi olanları cahil adlandırdı. Bu bir... Bunu bildirim ki, deməli, Peyğəmbərimizdən qabaq çı dövrə İslami tarixlərdə cahiliyyət dövrü deyirdilər. Peyğəmbərdən qabaq. İndiki müsəlmanlar. Yəni, tarixlərdə və yazılarda Peyğəmbərimizdən qabaq çı dövr cahiliyyət dövrü adlanır. Və Peyğəmbərimiz gələndən sonra, görün dünyaya kimlər, mən burada qeyd eləmişəm, onları bir qeyd eləmək istəyirəm. Deməli, ilk dünya xəritəsini çəkən alim Mürsiyyəli İbrahim. Səsin fiziki şərhinin ilk verən alim Fərabi, xüsusən musiqi üzrə, yəni Fərabi. Ondan əvvəl yox idi. Ondan əvvəl səsin imna, deməli, belə deyil, fiziki şərhini verən alim Fərabi. Səsin fiziki şərhini verən. Nəyə səsin bilmiş səsin şərhini? Fəlsəfəyə əsasən, öz fəlsəfəsinə əsasən. Yox, ola bilər. Yox, xahiş eləm. Yəni, o artıq auditoriyanın İslamı cahiliyyətlə bağlamaq. Bayaq sözləri artıq danışdır ki, elmlə şeyi, sübut eləməksiniz.
bildirmişsiniz. Gelecekte de bildirə bilərsiniz. Yani belə deyək, kommentar şəklində de bildirə bilərsiniz. İlk teleskopu kəşf edən alim Zərqali, dünyanın fırlandığını kəşf edən ilk alim Əbu Reyhan Biruni, ilk trigonometrik çevrilmə düsturunu kəşf edən alim İbn Yunis, trigonometriya kitabını yazan alim Nəsrəddin Tusi, tangens, kotangens və deməli kosekant ilk istifadə edən alim Əbül Vəfa, trigonometriyanı ilk dəfə kəşf edən alim Bəttani, deməli sıfırı ilk istifadə edən alim Xarəzm, gözdəki tor qişasını kəşf edən alim İbn Rüşd, qızılca və çiçək xəstəliyini kəşf edən alim Fəxrəddin Razi və mən bu siyahını davam elətdirə bilərəm. Yəni deyən peyğəmbərimizdən qabaq cahiliyyət dövrü idi. Peyğəmbərimiz gələndən sonra mənim bu adını çəkdim və yüzlərlə adını çəkmədim. İslam müsəlmanlara belə insanlığa belə deyək böyük töhfələr verən minlərlə alim yetişdi. Əgər bu alimlər yetişdisə və insanlığa bu töhfələri verdi və Avropada gəldi İspaniya dövründə, yəni Əndalusda bu elmləri əxz eləyib sonradan gedib elmi inkişaf elətdirdisə, o demək ki, doğrudan da İslam elə elmin mənbəyini qoydu, ondan qabaq olan elmlərə bir belə deyək, qüvvət verdi. O ki, qaldı, deməli, İslamın inanc məsələlərinə Tahir bəy bildirdi. Ümumiyyətlə, bunu bilmək lazımdır ki, İslamın iddiası belə deyil ki, İslam heç vaxt və heç yerdə iddia eləməyib ki, biz hər hansı bir elmi tərəqqi ilə ziddi. Qətiyyən, bunu adi uşaq da bilir, orta məktəb uşağı da bilir ki, İslamın İslam dünyaya gələndən sonra dünyaya hansı alimlər bəxş olunur. İslam həmişə bildirir, hər hansı bir elmi iddia belə deyil, aksiyomu ola bilməz. Aksiyomlar da var, amma aksiyomu ola bilməz. Məsələn, təkamül nəzəriyyəsi. Təkamül nəzəriyyəsi bir nəzəriyyədir. Bu aksiyon deyil ki, biz qəbul edəyək ki, Pifaqor teoremində olur. Bax, məsələn, burası ucaqda, qadətini betonuzda, nəzəriyyənin nə olduğunu misalləyəməsində. Təbii, o artıq səkilişdən sonra qadətlərin kvadratı cəminə bərabərdir. Pifaqor teoremidir. Bu bir aksiyon, belə deyil, nədir? Öz təsdiqini tapmış teoremdir. Bəli, öz təsdiqini tapmış teoremdir. Amma aksiyonlar da var. Bunları da qəbul edilir. Amma bütün nəzəriyyələr aksiyom ola bilməz. Nəzəriyyələr var və bunlar baxılmalıdır. Ola bilər ki, siyasi bir səbəbdən ortaya çıxıb ki, kimsə gərək əsaslandırsın ki, insan meymundan əmələ gəlir. Ola bilər. İmaddan, imaddan fərqlidir. Mən fikirləşmək fazla bəyənir ki, son söz fikri olar. Nəzəriyyəyə toxunursunuz. Məsələn, deyirsən nəzəriyyə. Nəzəriyyənin nə olduğunu? Gələn dəfə deyəsiz nəzəriyyə. Və onu mütləq gələn dəfə təkamillə bağlı, yəni sırf təkamillə bağlı keçir. Elmə münasibət. Bu gün biz müzakirə etdiyimiz mövzuda özünüz də şahid oldunuz ki, mənim oponentim elan elədi ki, hüquq elm deyil. Və mənim bu cürə araşdırma, istər mən iştirak elədim, istər başqa adam iştirak eləsin ilahiyyat cəhətdən, mən çox-çox belə deyim, tövsiyə eləyərdim ki, elm və din barədə söhbət açarkən hansı elmdən söhbət gedir, ondan danışmaq lazımdır və hansı dindən söhbət gedir, ondan danışmaq lazımdır. Qətiyyən götürüb ümumi bir dini, ümumi bir elmlə qarşı-qarşıya qoymayaq. Mən ona görə dərhal oponentindən soruşdum ki, hansı elmdən söhbət gedir ki, o dəqiq elmlər. Dəqiq də elmlər deyəndə, yəni ki, belə deyək, təcrübədə sınanmış elmlərdən söhbət gedir. Dəqiq o demək deyil ki, bunların çıxartdığı bütün nəticələr həmişə dəqiq olub. Tarix bizə göstərir ki, neçə illər bundan qabaq hamı üçün sabit qəbul olmuş bir qanun neçə illərdən sonra artıq yanlış çıxdı. Yəni bu demək deyil ki, dəqiq edirsə mütləq axıra kimi dəqiq qalacaq. Bəs İslamın nəzəriyyəsi bundan ibarət oldu ki, metafizik varlıqlar məntiqi dəlillərdən ortaya çıxır. İnşallah vaxt olar. Mən həmən deməli metafizik varlıqların var olması barədə belə deyək, o məntiqi dəlilləri ortaya qoyaram və məntiqi dəlilləri ortaya qoyaram və deməli, hörmətli tamaşaçılarımız da bundan istifadə edər. Sırf mənim bugünkü danışığımın ən son nəticəsi bu olsun ki, İslamda inam anlayışı yoxdur. İnam ancaq ulduz falına, Noruz bayramında hər hansı bir deməli, ənənəvi hərəkətlərə aid eləmək olar. İnam termini Quran-ı Kərimdə Allah barədə, qiyamət günü barədə işlənməyib, heç bir yerdə yoxdur və hədislərdə yoxdur. İslamda, İslamın o metafizik varlıqları olan münasibətində sırf
iman kəlməsi işlənir. İman kəlməsinin inam kəlməsindən fərqi bundan ibarətdir ki, imanın arxasında elmi, məntiqi, dəlillər dayanır. Və salam. Burada yekunlaşdıraq. Mən belə görürəm neçə ildir davam edir, bundan sonra da neçə il davam edəcək. Mən ümid edirəm ki, Tariel bəy gələn dəfə sırf təkamül nəzəriyyəsi ilə bağlı və əsas bizə lazım olan, yəni bütün bizim cəmiyyətimizə lazım olan bir şey. Bizim İslamın ümumiyyətlə sırf faktiki olaraq elmin inkişafında olan rolu lazımdır. Bu gün məsəl üçün mən açığın deyim, mən bir xristiyana, mən demək üçün bunu heç nə deyə bilmirəm. Deyirəm falan yerdə falan alim vardı, o da götürür Tariel bəyin sözündəki şey deyir və yaxud da bir sələfi götürür başqa söz deyir. Ki İslam'a birbaşa söykənərək kəşf olunan nələr var dünyada. Yəni istər astronomi olsun, istər tibb olsun, istər bütün şeylər olsun. Sırf İslam'a, dinə arxalanaraq. Yəni məsəl üçün bu alim bayaq dediyim kimi dinə arxalanaraq bunu yox, öz savadı ilə elib. Elm bayaq siz dediyiniz kimi insan beyninin məhsuludur. Yəni artıq bunların hər biri bir beyin idilər. Yəni açığı çox sağ olsun ki, onlar o vaxtda olublar. Çox sağ olun. Sizə təşəkkür edirik. Bu qədər məncə.